dünya duysun bu sesi. Bu ses Türk'ün sesidir. Dedem Korkut Ödü Oğuz Han'ın sesidir. Dünya duysun bu sesi. Bu ses Türk'ün sesidir. Dedem Korkut Ödü Oğuz Han'ın sesidir. Bu ses Azerbaycan'ın ulu erkin sesidir. Tumrus anamdır benim Tebrizimin sesidir. Bu ses Azerbaycan'ın ulu erkin sesidir. Tumrus anamdır benim Tebrizimin sesidir. Türkem Türküz, özgürüz, özgürüz biz. Hey hey Türkem Türküz, özgürüz, özgürüz biz. Hey hey Türkem Türküz, özgürüz, özgürüz biz. Hey hey Türkem Türküz, özgürüz, özgürüz biz. Hey hey. Bəli, salamlar, saygılar, sevgili soydaşlar, az Azərbaycan Türk Millət Dünyanın hər yerini biz görüb deyiciniz, xoş gördük. Sevgili soydaşlar, bildiğiniz kimi 25 Mart demək olar yürüyüşünə görə programlarımız vardır və ərisi gündə canlı yayımız Qurtuluş TV-dən olur. Və bir dəstəklər, bir əzizlərimiz tərəfdən, milli fəallarımız tərəfdən, tanınmış milli fəallarımız tərəfdən film şəxsində gəlib, onları biz yayacaq və onun ardından da başqa dostlar ki, vardılar bu yürüyüşdə, zəhmət çəkirlər və demək olar bu məsələnin ən yaradıcısında rolları var. Vəzilərimizdən də 5 dəqiqə, 6 dəqiqə də onlarla olacaq. Biz öncə dəyərli Sayın Eldar Qardağlı canapları ilə bərabər olacaq. Sayın Eldar Qardağlı canaplarından sonra dediğimiz kimi bu filmlərdən yayacaq və onun ardından da programlarımıza devam edəcək. Sayın Eldar bəy, sizi çox xoş gördük. Sayın Eldar bəy, sizdən öz təşkilatçımızı bildiririk ki, bu çağırışı qəbul edəcək. Buyurun, bu yürüyüş haqqında 25 Mart'a görə nə istəyiniz var, nə sözünüz var, sizdən eşidək. Çox təşəkkürlər, sağ olasın Araz bəy. Səs gəlir mi, normaldır? Gəlir, səs gəlir. Çox güzel. Hər şeydən öncə təşəkkür edirəm, sağ ol bu təşəbbüs göstərdiyiniz görə və sizə, bütün kollektiv dostlarımıza, orada sizinlə birlikdə çalışan əzizlərimizə minnətdarlığımı bildirirəm. Hər halükarda bilirsiniz, demək ki, 25 Mart Brüksel yürüşü Azərbaycanımızın güneyi ilə bağlı böyük bir hadisə, böyük bir tarixi olay olacaqdır. Bu təbii ki, burada hədəfimiz çox böyükdür. Hədəfimiz millətimizin demək ki, adına bir uluslararası günü qazandırmaqdır. Və bu demək ki, siyasi alanda çox böyük bir rol oynayır. Bizim işimiz ümumiyyətlə, bilirsiniz, hər halükarda milli siyasi hədəfləri daşımaqdır. Milli siyasi hədəfləri daşımaqda ümumiyyətlə millət ilə olur. Millətsiz mümkün deyil bu. Millət olmadan bu hədəflərə varmaq, bu hədəfləri demək ki, ortaya qoymaq mümkün olası deyil. Hələ Azərbaycan kimin bir demək ki, önəmli bölgə və önəmli faktor. Hər halükarda o dünya, yəni o bölgənin, indi yaşadığımız Orta Doğu bölgəsinin ümumiyyətlə durumu vəziyyəti bəlli və orada millətlərin, insanların, toplumların heç üzü gülmür. Bütün toplumlar orada əziyyət və əzab çəkməkdədirlər. Hələ İran adlanan ölkəni nəzərə alırsaq ki, bir əqəlliyyət demək ki, orada olan 70-75% əksəriyyəti tamamilə öz sultə altına almışdır. Nə insan haqları orada riayət olur, nə demək ki, milli haqlar orada rəsmiyyətə tanınır. Ümumiyyətlə belə deyə bilirik ki, bütün insanlıqdan uzaq, bütün insan qanunlarından, qurallarından uzaq bir bölgədə, məntəqədə və bir dənə vəhşi bir faşist rejimin əllərində əsir qalıbdır orada millətlər. Tək Azərbaycan Türk millətləri ki, oranın əksəriyyətini təşkil edir.
bu İran adlı ülkenin. Orada olan bizim bizimle daha doğrusu ömürlerini, hayatlarını bu rejimin pencereler altında geçirmiş Araplarımız var, Baluzlarımız var, Türkmenlerimiz var, Kürtlerimiz vardı. Bu tabii ki bunlar her birisi bir milletler. Lorlar, Lekler, Cilekler, Mazenler bunlar her birisi bir milletler. Ve hakları vardı ki öz milli kimlikleri altında yaşasınlar. Milli kimliklerini üstün tutsunlar, uza tutsunlar, simbol ve simge etsinler, yaşasınlar. Ona göre de biz demek ki özümüz kalkanda mütlaka ve mütlaka her zaman başka halkların da kalkmasını, başka halkların da yükselmesini her şeyin üstünde görürük. Ve bu da bizim imumiyetle demek olar ki mentalitimizden asılıdır. Tarih boyu böyle olubdur ve bundan sonra da böyle olacaktır. Ve bu meseleyle bağlı da bizim imumiyetle atalarımızdan, babalarımızdan, mifolojik diye ki çağımızdan ta tarixi çağlarımıza kadar ve bugünə kadar çekilmiş bir gelenekdir. Ona göre de bizim 25 Mart 2013 il tehti Azerbaycan Türk milletinin değil, belki orada yaşayan bütün esir ve esaretli olan kalbların azadlığının bir başlangıcıdır. Ve bu başlangıcı ben geçen dostlarımızın ve huzurunda da söyledim. Dedim ki, demek ki Brüksel bir başlanıştır ve onun sonucu Tebriz'de biter. Brüksel'de başlayıp ve Tebriz'de bitireceğiz biz bunu. Biz bu milli zulme, milli bağlılığa ve milli esarete buradan başlayıp ve öz vatanımızda son koymalıyız. Bu bakımdan da öyle hesaplayacağım ki, daha doğrusu orada çok adamlarımız gelmelidirler. Bütün herhangi imkanı elde edip ve oraya gelmesi en vacib meselelerden birisidir. Necə ki bir millete bir kutsallık varsa bizim de kutsallığımız büyünleri artık bu kutsaldan başlıyor. Ve bu devam edecekti dediğim kimin. Tabii ki biz deyirik istiqlal, bir dostlarımız vardı. Demek ki, geleceğini təyin etmə şuarı verir. Birileri vardı federalizmi verir. Birileri vardı xudmuxtarlığı verir. Və birileri de vardı ki, sadəcə dil məsələsini ortaya koyurlar. Tamam, bunların hamısının yolu birdir. Bunların hamısının yolu demək olar ki, azadlıqdan geçir. Milli azadlıqdan geçir. Və bu milli azadlıqdan geçen yolda hamı omuz omuza verməlidir. Heç kim, hər hansı bir dedi ki, grup ve kurum peşinde olmamalıdır. Herkes Azerbaycan Milli Hərəkatı adıyla meydana gelmelidir. Bu Azerbaycan Milli Hərəkatı bizim ana hərəkatımızdır. Bizim ana hərəkatımızı Güneydən daha doğrusu bu Əli Pəncəli, bu Əli Qanlı rejimin qabağında karşısında sinə girən orada milli faallarımız ortaya koyublar. Ve bu günleri de zindanı çeken, əziyet çeken, işkence gören, ailesini bırakıp ve Pakistan'da gidip demiyorlar. İki lisansıyla fəhləlik eləyən ve Türk geçsin. Ya bunlar hamısı orada olan bizim milletimizin milli kahramanları, milli liderleridirler. Onların isteği bizim birleşmeyimizdir. Onların isteği Brüksel'in demiyorlar ki, daha üstün, daha səviyyəli, daha büyük bir nəcür deyirlər, böyük bir alanda uğur kazanmasıdır. Biz inşallah bu uğuru kazanacağız. Biz bu uğuru əl-ələ verib kazanacağız. Hər hansı bir dediğim kimi qrupdan asılı olmayaraq, hər hansı bir fikir və ideyadan asılı olmayaraq, sadəcə və sadəcə bir fikir, bir düşüncəni ortaya qoymalıyıq. Bu millət bizim millətimizdir. Bu millət bizim millətimiz və bu millətin demək ki, bütün acısı, bütün dadlısı bizimkidir. O vətən bizim vətənimizdir və o vətən azad olmalıdır. O millət azad olmalıdır və bizim də Güney Azərbaycan Cumhuriyyətinin də bayrağı demək ki, bütün BMT'nin və başqa bir alanların içində dünyaya qaldırılmalıdır. Ondan sonrası təbii ki, görəcəyik, biz deyirik ki, bütünlük bizim tamamilə haqqımızdır. Biz deyirik ki, hətta biz Turancıyıq,
deyə. Amma yenə bundan belə mən bunu demək istəyirəm. Hədəf burada, hədəf ancaq və ancaq Güney Azərbaycanımızın milli hökumətidir. Milli hökuməti bərpa olunandan sonra da bu işlərin davamı gələcəkdir. Sizə uğurlar arz edirəm. Burada olan azizlərimizə, dostlarımıza uğurlar arz edirəm. Biz mütləqə və mütləqə uğuru indidən qazanmışıq. İndidən qazanmışıq və bunu Brüksel'də demək ki, altına imza tacıyıq. Bəli, mən təşəkkür edirəm Sayın Zəqərdalı cənabları, Güney Azərbaycan Milli Kulturuş Hərəkatının başqanı və demək olar, bu koordinasiya mərkəzinin maliyyə demək olar, çalışanlarından ya başçılarından biriydi ki, bu çağırışı qəbul edilir. Öz minnətdarlığımızı bildirdik ki, dostlarımız çoxdur, elə əzizlərimizdən 5 dəqiqə, 4 dəqiqə vaxtlarımız olacaq. Bir dəyərli ziyarlarımızdan ki, bu demək olar, işin yaranmasında ən çox fəaliyyətlərindən oldular, fəaliyyətlərində vardılar. Sayın Elyar Kamranı zərfləri idi. Ki, gerçəkdən gecə gündüzləri bu işdə oldu Sayın Salih Kamranı ilə bərabər. Elə Sayın demək olar, Mahmud Bilgin zərfləri Sayın. Yəni, dostlar ki, bu işin yaranmağında ən çox rolları oldu. Biz səyləmişik o dostlarımızla neçə gündə elə danışımız olsun. Büyün ərimdə birlikdə bərabər olan. Mən Sayın Elyar Kamranı zərflərindən istəyəcəm ki, öz sözlərin, nəzərlərin, o işlər görüblər, görürlər. Üçün ən çox zəhmət çəkən əzizlərimizdən biridirlər. Buyursunlar, səsi və mikrofonu veririk Sayın Elyar Kamranı zərflərindən. Çox sağ ol, əziz dostlar. Mən də bütün burada olan dostlarımızı salamlayıram və bizi izləyənləri də hər kəsə salam verirəm. Sayın Mahmud bəy də buradadır. Yaş olaraq bizdən böyükdür. Öncə o danışsın, sonra mən danışaram. Buyurun. Çün, siz Sayın Mahmud bəydən qabaq gəlmişsiniz, mən onu görə. Yoxsa heç problem nə? Bəli, Sayın Mahmud bəy də bu məsələdə gerçəkdən çox zəhmət çəkənlərdən biridir. Gecə gündüzləri elə bu işə qoyublar. Buyursunlar Mahmud bəy. Əlbəttə, Rəhim bəy də ki, özü ev sağlırlar. Rəhim bəyi burada bəkləyə bilir. Əlbəttə, cəsarət olmasın. Rəhim bəy də bizim böyükümüzdür. Mahmud bəy, mən sevə-sevə dinləyirəm. Buyurun, rahat olun. Mən danışacağım ya. Mahmud bəy, buyursunlar bizim böyüğümüzü. Çox sağ olun. Çox sağ olun Elyar bəy. Təşəkkür edirəm diqqətiniz üçün. Demək ki, mən elə buradan Eldar bəy Qaradağlı qardaşımı və belə demək ki, çox üzr istəyirəm. Mən burada bir toplantıdayım. Bu Azərbaycan cəhli olduğu üçün ona görə burada bir yığıncaqdayım. Hər halda sizlərin hamınızı mən sevgi və saygı ilə salamlayıram. Demək ki, mən də Güney Azərbaycan toplantısı ilə bağlı ki, bilirsiniz ki, əlbəttə üzr istəyirəm, mən Rəhim bəy Sulduzunu da salamlayıram. Çox bağışlayır. Demək, bunu arz edirdim xidmətçə ki, bilirsiniz ki, istər istəməz Güney Azərbaycan məsələsini gündəmə gətirməkli özü çox böyük bir önəm daşıyır. Bizlər birlikdə hamımız əl-ələ verərək elə bilmişik 25 mart vasitəsilə eşdə yaşayan azərbaycanlıları, baxmayaraq ki, fikirləri indi İrançı Azərbaycanlı olsunlar, ya nə bilim, muxtarçı, federalçı, istiqlalçı, bütövçü, hər nə düşüncələri varsa siyasi açıdan önəm daşımır. Önəmli budur ki, ürəkləri Azərbaycan üçün çırpınır və bu əsası da bunu 25 martıda siyasiləşdirmək üçün əgər eləyə bilmişik bu kimi evlərin içində Güney məsələsini əksdoel eləyək, Brüksel'də Avropa Parlamentinin önündə yığılmaq, gündəlik evlərin məsələsi olsun, bura kimi elə önəmli bir iş birlikdə başara bilmiş görək. Eyni halda, istər istəməz bizi dinləyən və bizi izləyən bizim siyasi müxaliflərimizdən tutmuş Azərbaycanlılardan xaric, eyni halda dostlarımızdan və bizi sevən müəyyən məhfillərdən dövlətlər içində bunların hamısı indi bizim hərəkətimizi izləyirlər və görürlər ki, Azərbaycan siyasi təşkilatları, siyasi faalları, milli faallar hamısı mənliklərin bir tərəfə qoyub çalışırlar ki, birlikdə önəmli bir Güney Azərbaycan günü yaşasınlar. Bu, təbii olaraq həm eşikdə, eyni halda içəridə önəmli bir sav verir və içəridə də dostlarımızı sevindirir. Azərbaycan Milli Hərəkətində siyasiləşmək üçün önəmli bir addım sayılır. O qədər ki, mənim əlaqələrim vardı içəridən, dostları çox sevindirib və bu hərəkətin başarılı olmasının hamı
ürəkdən arzu edin. Mən düşünürəm ki, başarılı olmamıza çox əlimizdə olan variantlar var. Mən tədarikat demək ki, sorumlusu olaraq, lojistik məsul olaraq, digər qüvvələri ilə birlikdə bu məsələdə görürəm ki, şəhərlərin içində nə qədər həyəcan var, bölgələrdə nə qədər həyəcan var, hamı çalışır ki, bir cürlə ilə özünü çatdırsın bu böyük toplantıya. Bu böyük toplantının olması demək ki, düşünürəm ki, siyasi açıdan hamımızı sevindirəcəkdir. İlk dəfə olaraq, yüzlərcə Güney Azərbaycanın siyasi bayrağının qalxması, özdə Avropanın parlamentində, Brüksel'in Brüksel'də demək ki, özü bir önəmli bir savdır bütün qüvvələrə. Və bunu başaracaq üçün o qədər ki, mənim əlimə demək ki, vergilər, dəlillər gəlir. Mən görürəm ki, doğrudan bir həyəcan yaşanır. Çoxlu dostlar çalışırlar ki, bir cürlü ilə özlərini oraya çatdırsınlar. Düşünürəm ki, yüzlər Azərbaycanlı o toplantıda olmaqlığa qərarlıdır. Bu görünür. İndi müəyyən bir düşüncələr də çalışırlar ki, orada burada bəzi kiçik, ufaq məsələləri haşiyə elərək gündəmə gəlsinlər. Bu da hərəkətimizin bir bölümü. Bunları da biz keçmişdə yaşamışıq. Yenə yaşayacaq, amma aparıcı məsələ o deyil. Aparıcı məsələ budur ki, hamı, yəni dəyişiklik qüvvələr, hamısı əl-ələ verib və çalışırlar ki, burada bir siyasi güc ortaya qoysunlar. Güney Azərbaycan məsələsi indiyə kimi siyasiləşmə yolunda çox önəmli addımlar atsa da, bu dəfə düşünürəm ki, Brüksel məsələsi inşallah ki, eşikdə bir dönəm nüqtəsi olacaqdır və bundan belə bizim toplantılar, siyasi toplantılarımız daha bundan belə onlar yox, bəlkə yüzlərcə və minlərcədən söz gedəcəkdir. İstər istəməz bunun etkisi Güney Azərbaycanın içində olacaqdır. Güney Azərbaycanda cuya bəzilər belə düşünür ki, susqunluq vardır. İndi bu müəyyən bir çətinliklərlə də yanaşı olsa, bunların hamısının aşmasına bir imkan yaradacaqdır. Bu əsasda işimiz çox qutsal, hərəkətimiz çox önəmli. Çiçik-çiçik məsələyə yanaşmadan hamımız bir bayraq altında, Güney Azərbaycan bayrağı altında. İndi hər kəs ona nə deyir desin, nə sevir onu desin. Ancaq bir simgənin altında, bir mücadilə bayrağının altında. Hamımız birlikdə bir siyasi hərəkətə əl tapmamız çox-çox önəm daşıyır. Əlbəttə burada, indi bunun yanında bütövlük bayrağımız həmməşə olub, həmməşə olacaq və bu göstərir ki, biz bölünmüş bir millətik və heç zamanda bunu dammamışıq və dammayacaq, hər zamanda bunu təbliğ edəcək ki, bizim parçalanmış bir millətik və bütövlük bayrağımız da yanımızda olacaq. Ancaq siyasi açıdan Güney Azərbaycanın bayrağı çoxluğu təşkil etməlidir. Və buna da çoxlu hərəkətlər yaranıbdır və düşünürəm ki, başaracaq. İndi qaldı ki, burada bu hərəkətin içində bəzi demək ki, təhlükəsizlik məsələlərinə bağlı mümkün bəzi məsələlər yarana, bizi sevməyənlər bəzi hadisələr yaradılar. Buna da hazırlıqla gedir. Düşünürəm ki, bu da elə bir başarılı ola bilməyəcəklər. Əgər kimsələrin müəyyən bir məhfillərin zehirlərindən belə gedir ki, bizim hərəkətimizə müəyyən bir maneçilik törədilər, eləyə bilməyəcəklər. Buna kimin eləyə bilməyiblər. Buna kimin hər əngəl nə halətdə yarandı, hamısını atladıq, birlikdə atladıq və 25 martı da birlikdə başarı ilə başa çatdıracaq və ön açılacaqdır. Yəni gələcəyimiz üçün, daha güclü təşkilatlanma olmaq üçün, daha güclü şəhərlər içində orqanizə olmaq üçün, daha artıq bir-birimizə kilitlənib və yox şəxs-şəxs, mənəm-mənəm, bəlkə hamımız Güney Azərbaycan sevdası olaraq dəyişikli fikirlərlə gələcək hərəkətdə də birlikdə olacaq. Yəni, məsələ 25 mart başlanğıcdır yüksək alanda və bunun ardı mütləq gələcəkdir və bundan belə Güney Azərbaycanın siyasi varlığı düşünürəm ki, daha artıq çox-çox diqqət mərkəzində olmağa başlayacaqdır və bunu birlikdə başlayacaq. Çox yaşayan əziz Sayın Mahmud Bilgin cənabları, təşəkkürümü bildirirəm. Biz dediğim kimi o ziyarlarımız ki, bir film şəklində, səs şəklində bu yürüyüşdən himayət etmək, oradan da bir qısa olaraq yayacaq. Mən sizin sözünün ardından Jala Təbrizi xanım Ərk Demora Təşkilatının başqanı ya BMT-də zəhmət çəkən Jala xanım. Onun çağırışını yayıq, daha ondan sonra Sayın Elyar Kamran Zərpayından bərabər olacaq.
Qarabağda yaşayan Azərbaycanlılar və başqaları bu aksiyə qatılsınlar. Bütün zəhmət Selamlar ve saygılar. Məcəli Təbrizi, müşavir Sazman Milal ve Azərbaycan İnsan Hakları Müdafiəsi Ərk Cəmiyyətinin sədriyəm. Bu sesli mesajı istedim 1. Mart ayının 25-də Brüksel'də təşkil olunacaq etiraz aksiyasına şirkət edənlərə uğurlar arz edəyəm. Ve ümidim var ki, Avrupa'da yaşayan Azerbaycanlılar ve başkaları bu aksiyaya katılsınlar. Bütün zahmet çekenlere teşekkür ederim, müvaffakiyetler arz ederim. Ve ikinci mesele, yine Mart ayında 23'ünde Sazman Birleşmiş Milletler Teşkilatı'nın da Er Cemiyeti'nin konferansı olacak ve 7 nefer bu konferansta iştirak edecek ki, problemler, Azerbaycan'ın problemleri gündəliyə gətirib və bu nümayəndə Birləşmiş Millətlər Təşkilatının nümayəndələrinin huzurunda olacaq. İnsan Hakları Şurasında 9 dənə bizim çıxışımız, suxənranlığımız olacaq. Bu günlər Bəli, sayın Sadıq Kamranı, gördüğünüz kimi hər yerdən fərqli-fərqli fikirlər, təşkilatlar bir araya gəliblər bu yürüyüş olsun. Bunun önəmi nədir? Niyə bu farklı fikirler, farklı təşkilatlar onlar için gecək bir araya gələ bilmirdiler. Bugün bu gözəlliklə bu iş demək olar olubdu. Bunu siz anlamını harada görürsünüz? Bu niyə belə himayələr gəlir? Çox sağ olun Sahil Araz Bey. Mən də salamlarımı buradakı olan dostlarımıza özəlliklə Eldar Bey Qaradağlı və Rəhim Bey Sultuzlu qardaşımıza sunuram və bizi izləyənləri və dinləyənləri və ya indilik və sonra dinləyənləri də salamlayıram. Dostlarımız bu konunu bütün boyutlarını danışdılar. Mən elə son birinci dönə olaraq ki, bu toplantıya və ya bu proqrama qatılıram. Olan hədəfimiz və ya demək olar ki, nə üçün bu planı və ya bu yürüyüşü və ya bu rah peymayını aksiyanı keçirtməyə qərar verdik bərabər. Bu əsasda oldu ki, 5 ay, 6 ay İran adlanan ölkədə etirazlar devam edir. Və içərdən, eşikdən Azərbaycanın o tarixi risaləti ki, hər zaman istər ki, öndə ola, hər zaman istər ki, o bir millətlərində rəhbərliyini də daha tarifdən keçməliyik bizim risalətimiz. İndiyə qədər Azərbaycanlılar olaraq liderşipli eləmişik. İndi şərait və ya cəv zamandan səbəb olubdur ki, bizim bu olduğumuz kimi görünməyək. Bunu da bilirsiniz ki, bu neçə ildə bu siyasətlər səbəb olubdur ki, Azərbaycanda fişarlar hər zaman o bir bölgələrdən, o bir məntəqələrdən çox olubdur. Və əsasda bir boşluq hissi olunurdu və indi də yaranan təzada bunu göstərir ki, millətimiz bu iş üçün, belə bir işlər görmək üçün hər zaman hazırlıqları var və özəlliklə faallarımız belə bir işə susuz imişlər. Belə silah bu açıqçası desək ki, yəni belə himayət eləmələr, dəstək vermələr, hər kəs canla fəaliyyət etmələri bunu göstərir ki, bu işin doğru düzgün planlanması, doğru düzgün vaxtında, zamanında və ya bərabər çalışmalarının göstərməsi bunu göstərir ki, bu işin nə qədər əhəmiyyətli olduğunu görmək və görmək lazımdır və danıla bilməz. Bu əsasda, yəni bunu da baxın, dostlarımızla bərabər çalışdığımızda, fikir paylaşdığımızda və oturumlarımızda və toplantılarımızda israrımız buydu ki, Belçikdə olmasının və özəlliklə Brüksel'de olmasının əhəmiyyəti hər gün açıqlanır. Niyə Brüksel seçildi, ayrı yerlər seçilmədi, bunun o həm o şəhrin, Avropanın mərkəzi siyasi olduğunu və həm hər zamanlar medianın gözündə olduğunu və təvəccühlər, yəni demək olar, dünyanın baxışı oradır. Oranın seçilməsi, mən o cüziyyatına keçmək istəmirəm, dostlarımız danışdılar. Bunu demək istəyirəm ki, Azərbaycan indi bir tarixi
gün yazmağa, tarixi bir olayın başlanmasına addım atır. İstəyimiz və ya demək olar ki, çalışmamız budur ki, orada çoxunluqla qatılaq, bütün faallarımız qatılsın, bütün yani istər hansı düşüncədən asılı olmayaraq o gün istiqlalçı bir vaqiyyətdə Azərbaycan Milli Hərəkəti yalnız istiqlalçılardan, federalçılardan, xudmuxtarçılardan, ya əncümən vilayəti və zadı istəməklər deyil. Çoxlu düşüncələr var. Bizim 40 milyon cəmiyyətimiz var. 40 milyon cəmiyyətin içərisində təəssüflə bu saydığımız teyiflər ən Azərbaycana yaxın və ən Azərbaycanın bu düşüncəsini daşıyan insanlardır. Bəzilər də başlasın deyir mən Azərbaycanlıyam, amma siz bu hərəkət bu Azərbaycan Türk millətinə aiddir, amma belə bir işlərdə yoxam. Onların da məsələyə Azərbaycanın dəğdəğəsinə, Azərbaycanın fikrinə qatmaq üçün gərək bir insicamlı bir iş görünürdü. Görünən də budur ki, bu himayətlər, bu dəstək vermələr bunu göstərir ki, biz indilikdə bu şəraitdə də ya ora toplantı keçirilməsindən öncə də bu başarını dostlarımızla bərabər əldə edə bilmişik. İndi görürük çox az, çox yani demək olar ki, cəsarət edib açıqcası boykot edə bilmirlər. İçəridən gələn o dəstəklər, içəridən gələn, eşikdən gələn o dəstəklər bunu göstərir ki, Azərbaycanlılar eləyə bilərlər o tarixi gündə özlərini sabit edirlər. Eləyə bilərlər bu vətənləri üçün ordular yaradırlar. Eləyə bilər təşkilatlar yaradırlar. Təşkilatlarına yəni bu partiya mənzur bu əhzab falan deyil. Yəni cəmləşələr bir Azərbaycanın ali mənfəətləri üçün bir işləri görə bilərlər. Biz belə düşünürük ki, bu 25 mart Azərbaycanın azadlıq, ədalət və milli hökumət yürüyüşü gələcək fəaliyyətlərimizin bugünkü halətdə başlanğıcı olacaq. Yəni bu tək hərəkətin yəni fəaliyyəti bu etirazlardan keçmir. Bizə indiki halətdə birləşməmiz və planlı şəkildə həm dünyanın başa başında fəaliyyət etmək və özəlliklə güneydəki olan faallarımıza bir moral olacaq, bir dəstək olacaq, bir güvən olacaq ki, eşikdəkilər də elə oturmayıblar sırfən xəbər yaymayla, oturub partiya yaratmaqla, oturub toplantı qurmaqla məşğul deyirlər, əməli halətdə də işlərə çatırır. Yəni bunu demək istəyirəm ki, Azərbaycanlılar daha pratik iş görməyə və siyasi alanda birinci rolu oynamağa addımlar atırlar. Bu doğal olaraq hər bir Azərbaycanlının haqqıdır və keçmişdə də bunlar təcrübə olunubdur və dostlarımız da, faallarımız da və demək olar ki, partiyalarımız da hamısı burada da cəhd göstəriblər. Mən belə düşünürəm ki, bu yığıncağın, bu toplantının, bu yürüyüşün bir özelliği var ki, insanlarımız ürəkdən çalışırlar. Səbəbləri də budur ki, yəni hər kəs özünü bu neçə illərdəki təəssüflə bir ayrılıq düşüb, ixtilaf düşüb, yəni nə ad qoyaq da hiss edirlər ki, daha o ixtilafa məhəl verməməlidirlər. Hər kəs bir əl olub, bir ürək olub qabağa getməlidir. Və burada da cavan demədən, təcrübəli demədən, yaşlı demədən, ağsaqqal demədən, hamısı bərabər eşit halətdə fəaliyyət edir. Və o dostlarımız ki, biz istəyək istəmək dostlarımızdır. Bir cürə çalışırlar ki, ixtilaf yaratmalarla və ya olmayan bir məsələlərini gətirib indiki halətdə mətrəh eləməklə öz göylərində belə düşünələr ki, mənim səhmim, mənim payım olmadı. Gerçəkdən yanlış bir yoldadırlar. Hər zaman bu yürüyüşə katıldıklarında, hər zaman müsbət bir addım götürdüklərində milletin ürəyində yerləri daha açırlar və daha
millete bir güven verirler ve millet de onlara güvenir. İsteyimiz budur ki, yani açıkça işin düz olduğu ortaya çıkıptır. Yani bakın, müxtəlif yerlerde 500 nəfərdən çox bir qrupda, onlar nəfər bir qrupda herkes çalışır ki, mükemmel halette geçsin. Qətnamələr hazırlamaq, qonaqlar çağırmaq və kimlərlə, hansı medialarla irtibat qurmaq, nə edə bilək ki, ama burada Güney Azərbaycan varlığı önə çıxsın. Burada yalnız birinci olarak biz öz millətimizə, öz birbirimizə bu birliğimizi, birbirimizə etimat etdiyimizi göstərməliyik. O da budur ki, bizim bir həqiqi olarak bir varlığımız var, bir hoviyyətimiz var. Bu da Güney Azərbaycanlıyıq. Bunu ispat etməliyik. Daha qabaqlarda biz İranın bir köşəsində olan Azərbaycanlıq. Bunun açıqçası elan edirik ki, Güney Azərbaycanlıyıq. Bunun heç bir çəkinməmiz yoxdur. Təbii ki, Güney Azərbaycan dediyimizdə bütün Azərbaycandan da vaz keçmirik. Bütün Azərbaycan bizim gerçek bir həqiqətimizdir ki, ondan heç bir Azərbaycanlı keçməz. Amma bir olan vaziyetler de var ki, o da budur ki, Güney Azərbaycanlılar indi bu aksiya veya belə bir işler, belə bir faaliyetler onu öne çıxartacak. Ve sebep olacak ki, Güney Azərbaycanlılar öz simgeleriyle, öz adlarıyla, öz şəxsiyyətləriyle, öz varlıqlarıyla, öz partiyalarıyla, öz dernekleriyle, insanlarıyla gündemde olsunlar. Ve demesinler ki, sizlerden ne falan yere bağlısınız, ne sizden bir işler görmüş. Bunlar bir əməlli işlerdir. Ve gene de təkid edirik ki, bu aksiya bütün işlerin hamısı değil, belki en önemli işlerden biridir. Bundan sonra başka işlere de inşallah beraber birlikte çalışacağız. Bu bizim en önemlisi de olan budur ki, belə bir işler Azerbaycan'da teşkilatlanmanı, organize olmanın da bir başlangıcıdır. Ben çok daha bundan artık vaxtınızı almıram. Hamımızdan, hamıdan intizarımız vardı. İmkan dahilinde 25 Mart'da saat 14'ten 17'ye kadar, belki ondan sonra da pres konferanslar olacak. Orada da katılsınlar. Öz gücümüzü hem özellikle yine təkid edirik. Öz milletimize var olduğumuzu göstererek, ondan sonra bize kıskançlık edenler, bizimle rekabet edenler, bizi istemeyenler de Güney Azerbaycan'ın necə birce olmağını, necə birce faaliyet ettiğini görsünler. Görüşümüz inşallah kalsın 25 Mart'da Brüksel'de. Çok sağ olun. Çox yaşayın Sani İlyar Kamran tərəfləri. Bu dediğim kimi hərəkətin, bu işin ən zəhmət çəkənlərdən bir əzizimiz. Təşəkkür edirəm ki, vaxtınızı bizim üçün ayırdınız. İnşallah siz dediğiniz kimi 20, görüşümüz 25 Mart. Mən üst təşəkkür edirəm Sayın Elia Kamran cənabları. Yorulmayın. Çok bağışlayın Araz Bey, ben evvelde diyecektim, ahirde demek istedim. Ben bu yeni ili de bütün dostlarımıza, milletimize tebrik ederim. Bu ilde inşallah çoxlu başarılar elde eder ve milletimize ürəkdən sevinç getirsin. Bizim arzumuz, isteğimiz milletimizin sevinci ve şad ve azad, özgür, adaletli ve milli hükümet qurmağınan demək olar ki, ürəyimiz sevinər. Bundan başqa arzumuz yoxdur. Bu yeni il bizə bu saydığımız arzuların həqiqətə çevrilməsinə səbəb olsun. Çox sağ olun. Çox yaşayın sayın Elə Kamranı. Biz de bu yeni ili Oğuz Bayramı'nın bütün Azərbaycan Türk milletine təbrik edirik. İnşallah yaxşı bir Azərbaycanımız üçün olsun. Değerli Sayın Rəhimsulluq tərəfindən beraber olacağıq. Demek olar, o da bu işin içinde zahmet çekenlerden ki neçə gündür özü elə bu televizyonumuzda aparıcı şərkilində olubdur ki bu televiziya elə sahiblərindən biridir. Öz təşəkkürümüzü bildiririk ki daha büyük bir burada biz bundan söz soran takin olacaq. Yani aparıcı deyil. Sayın Rəhim Bey, aziz kardeşim, buyurun sizden işləyək. 25 Mart'ın önəmin
Və bu Hörmətli. Emre Bey dedim, diğer dostlar dediler ki, ne güzel bütün təşkilatlar, ziyalılar bir araya gelip bu iş olsun. Bunun anlamı siz ne de görürsünüz? 25 Mart ne olay baş verecek ve bunun sonrası neler olacak? Buyurun. Teşekkür ederim Araz Bey. Ben de dostlarımızı salamlayıram. Daha belə elə bu ekran vasitəsilə sabahların fikirim sabahdır. Yeni ildir, yeni şəmsi ilə girilir. Aziz ve mühterem milletimizin Bahar Bayramını veya Noruz Bayramını canı gönülden təbrik edirəm. İnşallah ki yeni il bizim milletimiz için qurtuluş ili olar ve biz hamılıqla istiqlaliyyətimizi ve əsarətdən qurtuluş sərvənimizi, bayramımızı bütün Azərbaycanın paytaxtı Təbriz şəhərində bərabərcə qeyd edərik. Dostlarımız çok güzel, detaylı, nöqtədən nöqtəyə çok güzel yani izah ettiler. Artık mənə elə deyəcək söz də qalmadı. Sadəcə olaraq mən gözlərimlə şahid olduğum çalışmalar və habelə bizim için ən önəmli daxildir. Daxildən aldığım izlənimlər və düşüncələr, müsbət və pozitiv verilen pozitif enerjiler onu gösterir ki gerçekten hem içeride halkımız çok büyük gözlentileri var Brüksel yürüyüşünden ve hem de haricideki soydaşlarımız Azerbaycan'a ve Azerbaycancılığa Türkçülüğe gönül veren soydaşlarımızla uzun illerden sonra belə ciddi bir oluşumun gerçekleşmesi heyecanıyla ummalı çalışmalarıyla beraber herkes yani bu işe gönül veren herkes her zaman şekilde 25'ini gözlüyor ve hazırlıklarını o yönde aparır. Sayın Eldar Bey Qaradağlı çok güzel bir noktaya işaret etti ve bugünlerim Axar News'da da çıkmıştı. Brüksel'den Təbriz'e. Gerçekten çok güzel ve anlamlı. Keşke biz elə bu mitingin indi elbette ki sonunda Sayın Salih Bey Kamrani ki bu təşəbbüsü ileri sürüblər. Azadlıq, ədalət, milli hükumət ki bu bizim aslında yol xəritəmizdir. Yəni milli hərəkətimizin manifestosu anlamına gələn bir cümlədir. Çünki biz bunun için varıq. Biz bu cümlə için yola çıxmış insanlarıq. Sadəcə olaraq bu Brüksel'dən Təbrizə gerçekten çok güzel ve anlamlı ve ürəyə yatan bir sözdür ki Sayın Eldar Bey dilə gətirdi, bayaqlarında dilə gətirdi və mən inanıram ki bu yürüyüş Təbrizdə sonuçlanacaq. Çünki o çalışmaları, o həyəcanı, o aktivliyi, o ürək açarlılığı gördükdən sonra həqiqətən bu işin davamının gəldiyini və davamı gəldikcə də Güney Azərbaycan Milli Azadlıq Hərəkəti öz yerində, o layiq olduğu yerində oturacağını və bu işin nəticəsində də biz bu işi Təbrizə qədər yer edəcəyimiz görünməkdədir. Ona görə də mən Brüksel'dən Təbrizə söylənən bu cümləyə tam canı gönlündən qatılıram. Sayın Salih Bey Kamrani çok güzel ve yerinde, özellikle Şerife Hanım Halalzade de adın zaten öz geldi. Bu iki şahs gerçekten çok güzel ve anlamlı bir teşebbüste bulundular. Ama benim dikkatimi çeken, yani o söhbət dırnağı arası sədaqətdən gedir. Sayın Salih Bey Kamrani ki özü bir siyasi parti genel başkanıdır. Yani Güney Azərbaycan Mərkəz Partisinin genel başkanı olmasına baxmayaraq ilk gündə ki çıxışını mən dinlədim ki mən bu işdə tamamilə siyasi parti üzvülük və yaxud genel başkanlığının köynəyindən arınıb bir Azərbaycanlı və Azərbaycana gönül verən bir insan olaraq bu oruçumun içində yer almaq istəyirəm. Bu da həm birlik və bərabərlik naminə ortaya atılan bir özveridir və həm də bu insanın sədaqətini göstərir ki, elə o sədaqət nəticəsindədir ki, bu günlərim bizim yüzlərlə soydaşımız gecə gündüz demədən biri bayraqla, biri mali məsələ ilə, biri avtobus kirayələməklə, yəni mən o tartışmaları izləyirəm və dinləyirəm yeni səs yazılarını. Ona görə də çox gözəl
tək yumruq, tək səs çərçivəsində soydaşlarımızın nə qədər ummalı salışdıqlarının şahidi yəm və gedişat da onu göstərir ki, gerçəkdən Belçikanın paytaxtı Avropa parlamentinin qarşısında 25 mart günü əziz və möhtərəm xalqımız və o xalqımızın təmsilciləri tarix yazacaq bərabərcə biz Güney Azərbaycanımızın mücadilə bayrağı ilə bərabər Kuzey Azərbaycanımızda ki, bu bizim devlet bayrağımızdır, beraber her iki bayrağı kaldırmakla biz orada inşallah ki tarih yazacağız ve milletimizin sesi olmağa çalışacağız. Diğer mesele, bu meselenin ciddiyeti de bilirsiniz, son zamanlar özellikle bu Fars opozisyonuna Avrupalı resmiler çok meydan verdiler. Örneğin mesela Mesih Ali Nijad'ı getirdiler Fransa'da. Macron'un karşısına çıxardılar, Ali Kerim'ini getirdiler Almanya'da, Almanya kansler veya prezidentinin karşısına çıxardılar. Ha belə Rıza Pəhləvini getirdiler Munih'de güvenlik konferansına iştirak etdi İran'ın yerine. Yani o da gerçekten onun ucubatı diye bilirəm ki bir nevi bizim günahımızdır. Çünkü biz aktiv rol ala bilmədik. Mən daxili demirəm, daxili həmişə səhnədə olub da, həmişə öz bədəlini ödüyüb də, həmişə bizim milli dəyərlərimizə sahib çıxdı. Amma o ərəfədə, yəni o 4-5 ayın içində təəssüflər olsun ki, biz səhnədə olmadığımıza görə, yəni İran adlanan ölkədə sonluğu əlində bulunduran Güney Azərbaycan Türk milləti başda olmaqla qeyri-fars millətlərin meydanda, elbette Kürtler onlarla yeni sırada yer aldılar. Sahnede olmadıklarına göre belə bir gelişmelerin şahidi oldu. Ama ben inanırım ki Brüksel açılımı veya Brüksel yürüyüşünden sonra orada iştirak edecek yüzler ve minlerin ortaya çıkaracağı neticeden sonra ben inanırım ki Belçika başta olmakla Avrupa resmileri de bakışları artık İran adlanan ölkəyə ve özelliğiyle xalqların müqəddəratı çərçivəsində bağışları tamamilə fərqləşəcək və mən arzu edirəm ki, bundan sonra bu Brüksel yürüyüşü və yaxud Brüksel açılışı, açılımı ilk və son olmasın. Bundan sonra Avropanın istər Cenevrədə, istər başqa ölkələrdə biz yenə də birlik və bərabərlik naminə bir araya toplayaq və bizim milli və mənəvi maraqlarımız və mənfəətlərimiz çərçivəsində o milli maraqlarımızı qorumaqla bərabər gündəmdə sağlayaq və bunun da nəticəsi əlbəttə xalqımızın xeyrinə tamam olacağı anlamına gəlir və biz də arzu edirik ki, bu elə Sayın Şərifə xanım da buradadır və o təşəbbüsdən iki nəfərdən birisidir. İnşallah ki, bu təşəbbüsü devam etdirərlər o oluşumun içindən, yəni o Brüksel açılımının içindən yeni bir oluşum yaranır. Əslən, ümumiyyətlə, belə yürüyüşlər oluşumu və yaxud yürüyüşlər orqanizasyonu ki, bundan sonra biz belə möhtəşəm yürüyüşlərin və ya belə möhtəşəm açılımların başqa ölkələrdə də şahidi olmuş olaq və mən yenə də inanıram ki, bu yürüyüş və ya bu açılım daxildə də Güney Azərbaycan Milli Azadlıq Hərəkətinin inkişafı və güclənməsinə də bir nevi vəsilə olacaqdır. Mən dəvətinizə görə çox təşəkkür edirəm. Buyurun söz sizdə. Çox yaşayın, sayın rəhmsuzluğunuzu, təşəkkürünüzü bildiririk. Elə sizin özünüz də bu zəhmət çəkən azizlərimizdən birisiniz, bu dostlarımızdan bərabər olaraq. Bəli, Şərifə xanım vardı. Mən sözü Şərifə xanıma vermədən öncə dediğimiz kimi o dostlar ki, mesaj bırakıblar bu yürüyüşə görə. Gördüğünüz kimi Cəlil xanımın mesajını paylaşdıq. İndi Sayın Üstad Əziz Salamatovların da mesajını paylaşaq. Sonra Şərifə xanıma dönəcək. Şəhərində 25 martda keçiriləcək yürüyüş biz Azərbaycanlıların və eləcə də milli azadlığı uğrunda çalışan, vuruşan türkülərin ilk birləşmiş yürüşü olacaqdır. Brüsseldə keçiriləcək bu yürüş üzərinə eşitdiyimiz bütün sözlərdən bu inama gəlmək olur ki, bu yürüş bizim bütün milli pıçıltılarımızı
bir araya getirip hem ülkemizin içerisinde hem de dışında eşidilen cur bir milli sese çevrilecektir. Mən inana bilirəm ki, mənim kimi ən şirin arzusu bütün səslərimizin birləşməsi olan hər bir soydaşımız istər ölkəmizdə, istərsə də dışarıda keçiriləcək bu yürüşü böyük bir həyəcan və ışık bir umutla gözləyir. Umudumuz bunadır ki, bu yürüş bizim orada, burada öz içinde çabalayan milli dalgalarımızı birleştirip, yakın gelecekte milli savaşımızın güclü deryasına çevrilebilsin. Umudumuz bunadır ki 25 Mart bizim için her zamanki kimi atsız, silik bir Mart olmasın. Zamanın ölmüş, atsız bir gününe çevrilmesin. Gelecekte birleşmeyimizin atılmış ilk uğurlu günü kimi gurur ve iftiharla hatırlansın. Umudumuz bunadır ki bizim azatlık savaşımızın ulu amacını özünde taşıyan ana şuarımız azatlık, ədalət, milli hökumət, milli bayrağımızla yanaşı bu yürüyüşümüzdə bu günədək olduğundan daha da gür səslənsin, daha da yüksəklərdə dalğalansın. 25 Mart gününü mənim özüm kimi bu umutlarla, arzularla, dərin milli coşqularla gözləyən hər bir soydaşımızın mali və birbaşa bu yürüyüşümüzə qatılmasını, birləşmiş gücümüzü daha da gücləndirə biləcəyini milli bir borc sanıram. Salam olsun 25 Mart günü yürüyüşünə səbəb olan bu günün birləşməyimizin ilk günü olacağına İlk inamı duyan ve bu ulu inamı bizim hamımıza aşılayan soydaşımıza ve ona candan, ürekten ses veren bütün yurttaşlarımıza atmak gerektir ilkin adımı. Atılmayan adım doğulmayan uşaqdır ancak. Bugünün öz adı olmaz ki, dünen yola çıkmamışsa ayak. Bəli, Sayın Aziz Salamidir, tanınmış yazarımız ki, öz demoklar çağırışın 25 Mart'a göre bildirmiştir. Təşəkkürümüzü bildirir. Digər dostlar da var, biz arada ile onları da paylaşacak. Şərifə Cəfəri xanım tanınmış ziyalımız bir qadın olaraq gerçəkdən bu işin bundan öncə də çox bir fəaliyyətləri var idi aləmin olaraq bəzi nöqtələrdə danışmışıq sonra davamında da bəzi olan sözləri deyəcək gerçəkdən çox zəhmət çəkən əzizlərimizdən biridir ki bu işin yaranmasında da ən çox rol olan bir insanlardandır ki Sayın Rəhimsulduğu zarfları da ona işarə edədir bunun özündən işləyən Şərifə xanım bu 25 Mart'a görə deyilməyən sözlər və bu içəridə Sayın Rəhim bəy deyən kimi nə bir qorxu yaradıb, biz aldığımız məlumatlara görə nə bir sevinc yaradıb və bir birlik bütün hərəkətdə yaradıb. Buyurun sizin işlə. Mən salam deyirəm sizə, dəyərli, tanınmış və hərəkətimizdə zəhmət çəkən İldar bəy Qaradağlıya və dəyərli Rəhim bəy Sulduza. Ancaq bizi izləyən dostlara da. Çox selam deyirəm burada. Əziz bəy Səlamin o ədəbiyyat dolu, şeir dolu belə o deyirlər ruh rahatıcı səsindən, o mesajından sonra insan bir xoş hiss gəlir, sevinir bizim belə alimlərimiz də vardı. Olsun ki xətt şeir və ədəbiyyatdır amma
heç bir zaman milli məsələlərimizdən qafil deyirlər. Ancaq 25 mart bizim için bir həmasi bir gün olacaqdır. Yəni 20 ildən sonra Avropada bir həmasa yaranacaqdır. Türk milləti için, Azərbaycan milləti için. Umud edirik ki, gözəl sonuçlar versin. Bunu gözləyirik. Amma olacaqdır və biz buna da əminik. Siz deyən kimi, Rəhim bəy deyən kimi, o içəridən olan o sevgilər, coşqular, o hisslər ki, bizə də müntəqil eləyirlər insanlarımız. O təqib ki, onlar eləyirlər. Təşviq ki, onlar eləyirlər. Və eşikdən, yəni bir bundan öncə heç tanımadığımız gənclər zəng eləyirlər ki, biz də qatılacağıq. Gedənlər necə gedəcəksiniz? Məsələn, bizlər də onlarla qatılıb gedək. Yeni-yeni gənclərimizi, insanlarımızı görmək mənim özümü yavaş-yavaş ruhiyyəmi aparır. Həqiqətən 20 il bundan qabağa. O sevincimi, o sevgimi. Yəni, heç nə iş görmədən sadəcə bunu düşünürəm. Gecə gündüz. Gecə belə ki, şey yatmayaq da deyirik. Elə olaydı ki, bu işi üçün çalışaydıq. Həqiqətən o Babək qalasına doğru mən gedə bilmirdim. Çünki o zaman yayın da evim var idi. Hətta il dönümündə də gətirirdi itilat, bizləri qədərə verirdi ki, oraya getməyəcəksiniz. Amma odur, ya o İran qəzetəsi ki, ihanət eləmişdi. O zaman biz nə hiss edirdik? Çünki niyə? Fürsət yaranmışdı. Bizə ihanət eləmişlər, ihanət edənlərin qarşısına çıxırdıq. Boğazımızda düğünlənən harayları səsləyirdik orada. Haqqımızı əzənləri, onlar ki, soysuzlar ki, gəliblə bizim varlığımızın üstündə oturublar və bugün bizə gəlirlər, bildiklərini eləyirlər, biz onları məhkum eləməyə. O hissilər ki, orada yaşayırdım, indi yavaş-yavaş və bu dolmaq da insana cavanlıq hissi verir. Deyələ, mübarizə hissini təzəliyir. Bu tək məndəyik. Hər kəs danışır, görürəm, bu hissi daşıyır burada. Biz burada gedəcəyik, bu fürsət yaradıb. Şəhidlərimizin qanını tökən canilərin nifrətimizi qusacaq, bağıracaq. Varlığımızı, millətimizin sözü, səsi olacaq orada. Bu, böyük bir fürsətdir. Və umud edirəm bunun için həqiqətən insanlarımız hələ vəx varkən olduqca qatılmağa çalışırlar, olduqca bir-birinə bildirələr və bir vacib iş kimi, bir həyatlarında olan vacib bir iş kimi oraya qatılırlar və öz gücümüzə inanaraq artıq. Təbii, yəni düşünün, mən deyirəm çox, yüzillərdən çox o asimilə siyasəti, əzilmə siyasəti çalışırlar bizə əzələr də. Yəni hoviyyətimizə əzələr, o bizim o ərdəmlik ruhumuzu əzələr. Dilimizi əzələr, etimad bənəfsimizi əzələr. Bunlar da istər istəməz bəzi bir sıra insanların o arxa bilincində bir şey yaradıbdır rəvani baxımından. Ancaq, amma o qədər ulusumuz deyərlər güclüdür ki, əgər bu işləri, bu asimilə siyasəti, bu təhqir edici siyasətləri başqa bir millətin başına gəlsəydilər, elə farsların inanın da yox idilər, toz olmuşdular. Amma bizim o qədər kökümüz var, o qədər gücümüz var ki, şükürlər olsun, o qədər mübariz və dayanıqlı ruhiyyəmiz var ki, tarixlərdə yazılmışıq da, biz nə qədər hələ də parıllamağa çalışırıq və parıllayacaq. Buna inanıram ki, Brüksel'də bir tarix yazacaq Azərbaycan milləti eşikdə. İnanıram ki, əlan bizdən çox bizim düşmanlarımız istirabdadırlar. Biz istirabda deyirik, biz sevincidirik da, biz o işin çabasındayıq. Amma onlar indi istirabdadırlar, onlar qorxudadırlar ki, amandır, Azərbaycanlılar yürüyürlər, Azərbaycanlılar birləşirlər, Azərbaycanlılar da bilirlər da, yəni o deyəl o qazan qaynamağa başlayır. Qaynasa biz o zaman hamımız yanacaq, heç olacaq, o puç. Hoviyyət, o puşalı hoviyyət ki, düzətmişik özümüzə, onlara zərər çatacaq. Ancaq Araz bəy, əziz dostlar, mən çox danışmayayım. Suallar, söhbət nə isə, mən varam. Çox yaşayın. Gec qatıldım, biraz bilirsiniz, ardı-ardına telefonlar gəlir. İnanın, fəqət başımız onlarla məşğul olduğu üçün mən gec qatıldım, hazırlıqsız da.
Çok yaşayın elbette. Siz diyen kimi bu program ile birden fikrimize çattı şey olsun. Ona göre hiç önceden değerli ki dostlar bilinsinler sorular olunacak. Ona göre sizler kusura bakmayın ki birden oldu program ile. Güzelliği de oldu ki istediğiniz zaman bir araya gelebilirim. Evet. Ben teşekkür ederim Şerif Hanım. Geçmişten özü çok önemli meseleler işaret ediniz. Düşmanın necə korkuya çıkmağı ve bize necə sevinç yaratmak. Böyle bu önemli budur ki biz yolumuzu tapmışıq ve bundan beri ayla bu yolla devam edeceğiz. Birlik olarak inşallah Güney Azerbaycan Milli uğrunda çalışacak. Ben yeniden istedim Eldar Bey'e geldim. Eldar Bey, eğer sözü her hansı mesele için danışığınız var, buyurun işleyin. Sonra bir daha Rəhim Bey'e gidecek, yeniden Şerife Hanım'a gidecek ve dostlarımızdan da bir neçə mesaj var. Orada da paylaşacağız. Verilişimizi sonra satacağız. Elde Bey, sizin mikrofonunuz ile bağlıdır. Tamam. Çok teşekkürler, sağ olasınız Şerife Hanım. Var olasınız, yaşayasınız, yorulmayasınız. Ve Rahim Bey, siz de sağ olasınız, var olasınız. Bilirim ki her halükarda hasta halından bu günlerde ayaktasınız ve çok sağ olun, evet. Çok teşekkürler. Dostlar, Araz Bey, aslında bazı dostlarımız bize irad çağırdılar. Mesela deyirəm, sual edirlər ve deyirlər ki, filan kəs filan yerde filan sözü danışdı. Buna nəzəriniz nədir, fikriniz nədir? Dostlar, biz buradan dikkat etmek lazımdır ki, biz bir təşkilat deyirik. Biz bir fikir, bir düşüncə və bir ideya əsasında birləşmiş bir qurum deyirik. Biz Azərbaycan Türk Millətiyik. Və Azərbaycan Türk Millətinin Azərbaycan Milli Hərəkatı vardır. Və Azərbaycan Milli Hərəkatını nəzərdə almaq lazımdır ki, onun içində fərqli-fərqli düşüncələr var. Və bunu deməkdən bizim deməyik ki, ağzımızda dilimizdə ot bitti. Ki, kardeşim, biz məsələ budur ki, Azərbaycan Milli Hərəkatının içində fərqli düşüncələr var. Biz Azərbaycan Milli Qurtuluş Hərəkatı olaraq heç bir təşkilatın, heç bir fikrin, heç bir qrupun vəkili deyirik. Vəkili deyirik və heç demək ki, kimsə də bizim vəkilimiz deyil. Əslində biz öz fikrimizi, öz düşüncəmizi ortaya koyduk. Əvvəl bir gündən ortaya koyduğumuz demək ki, azadlıq, ədalət, milli hükumət, bizim azadlıq, ədalət, milli hükumətdən düşüncəmiz, fikrimiz tamamilə müstəqillik, istiqlaliyyət və Güney Azərbaycanımızın cümhuriyyətidir. İndi bu cümhuriyyət üç cümhuriyyət olar, bu cümhuriyyət cümhuriyyət olar və ondan sonra iki cümhuriyyətimizin demək olar ki, Kuzey-Güney birləşməsi prosesinin başlanmasıdır. Bizim əslində hədəfimiz daha bundan oldu, daha bundan güclü, daha bundan qudrətli. Biz Avrupa kimin, Avrupa Birliği kimin Türk dünyasında birlik tərəfdarı bir təşkilatıq. Yəni açıq aydıncasına türlüyümüzü, türkçülüyümüzü və türk ülkülərimizi hər şeyin üstündə görüb və hətta demək ki, turancı deyirlər bizə. Təbii ki, biz turancıyıq, əlbəttə ki, biz turancıyıq. Ki, kimsə bunu başka dostumuzdan gəlib sual eləməsin ki, niyə Eldar bu sözü dedi? Demək ki, bu Eldar bu sözü dedisə sənin sözündür. Xeyr, mənim heç dostumun burada olan, omuz-omuza hərəkət eləyən dostumun nə sözünü danışıram, nə o mənim sözümü danışır. Mən öz sözümü danışıram, o da öz sözünü danışır. Lütfən bunu biz demək ki, axı, bilirsiniz, təşkilat mənsublarımız özəlliklə çox dəyərli mənim dostlarım, çox dəyərli gerçekten de ömür boyu demək olar ki, onlarla omuz omuza olduğu həmişə fərq etmişəm ki, mən bir istiqlalçı və sən bir istiqlalçı deyə, amma məni gəlib da bir kimsənin demək ki, sualı qarşısında qoyub da, nəcür deyim, müaxizə eləmək doğru deyil ki. Mən açıq aydıncasına deyirəm, bu Brüksel bizim Azərbaycan Milli Hərəkatının içində bulundurduğu bütün hərəkətlərin, bütün təşkilatların, bütün fikirlərin, bütün düşüncələrin hamısının birləşik meydanıdır.
Mən orada azadlıq, ədalət, milli hükumətdən, istiqlaliyyət, bağımsızlıq və Güney Azərbaycanımızın Türk Cumhuriyyətini düşünərkən, birisi orada federalı düşünür, birisi orada demək ki, haqqı təyini sərnəviş, ya gələcəyini təyin edəcək metodu düşünür, birisi federal düşünür və birisi dil düşünür, birisi otonomi düşünür. Bak, biz bunlarla bir araya gəlib, bir yolu teyit etməliyik, əziz qardaşlarımız. Bacılarımız, bunu nəzərdə almaq lazımdır. Biz hər birimiz bir təşkilatın mənsubuyuq, hər birimiz bir təşkilatın böyük məsuliyyətini daşıyıq. Da bunu gəlib demək olar ki, ələm şəngəs almaq ki, filan kəs niyə filan dedi, mənə nə, filan kəs filan ki, dedi, mən neyliyim dedi. Mən onun demək ki, vəkiliyəm mi? Mən onu müdafiə edirəm. Yox, valla mən onu müdafiə eləmirəm. Mən səni müdafiə edirəm, əziz qardaşım. Səni müdafiə edirəm. Ona görə də şuarım və soruqanım səninlə üst-üstə düşürü, amma bu yolda birlikdə getməyi hər şeyin üstündə görürəm. Hər bir şeyin üstündə görürəm. Niyə? Çünki bizim Brüsseldən başlayan hərəkatımız və yax dediyim kimi Təbrizdə bitməli, Təbrizdə qurtarmalıdır, Təbrizdə istiqlaliyyətimizlə demək qoğuşmalıdır. Bu bizim fikrimiz, düşüncəmizdir. Hər kəs bizim kimi düşünməyə bilər, hər kəs bizim tərsində düşünə bilər, hər kəs demək məni bəyənməyə bilər. Eşq olsun. Yəni, biz demək olar ki, o qədər çoxulcu toplumuq, o qədər demokratik toplumuq ki, demək ki, bir-birimizi təhammül eləməyə, bir-birimizlə omuz-omuza, çiyin-çiyinə getməyə özən göstəririk və bu da bizim üçün böyük bir puandır. Böyük bir puandır ki, biz bu puandan bir aralara gəlib və bir yerlərə getməyimiz lazım, gərəkir. Məsələn, elə siz nümunə ki, burada indi qoymuşsunuz bu Dr. Rəhmət Yazdanı. Mənim çox dəyərli ağabeyimdir. Çox dəyərli, sevdiyim bir insan, sevdiyim və gerçəkdən də çox böyük hürmət bəslədiyim bir insandır. Yəni, bizim milli demək ki, həyatımızda hər zaman olan bir insan. Tamam, bu məndən eyni düşünməyə bilər. Bu nə olsun ki, məndən eyni düşünmürə? Demək ki, mən bunu qamçılayacağam mı? Yox, deyil. Mən bunu üstün tutacağam, uca tutacağam. Uca tutacağam. Çünki bu mənim bizim milli varlığımızdır. Baxın, məsələ burada fərqləşdirmə, bu böyük hərəkatı fərqləşdirmə böyük bir xətadır. Çox böyük bir xətadır. Filan kəs demək ki, niyə filan işi gördü, filan kəs niyə filan bayrağı gətdi, filan kəs niyə beylədi, filan kəs niyə elədi. Qardaşım, bu nə olsun? Bir millət özünü necə təmsil eləsin bu dünyada? Bir millət necə təmsil eləyə bilər özünü? Bizi bu indi simgə ilə, bu mücadilə simgəsi ilə tanıtdıran Güney Azərbaycan bir varlıqdır. Bu Güney Azərbaycan varlığının statusunu əldə etmək üçün biz demək ki, gecə gündüz sabahlıq. Hə, sən məsələn deyirəm, bir təşkilat gəlib deyək ki, yox, mən bunu istəmirəm, mən bəyənmirəm. Tamam, sən bəyənmə, sən öz bəyəndiyin bayrağı gətirirsən. Və biz o bayrağı da gözümüzün üstündə saxlayırıq. Kimsəyə haqq icazə vermərik ki, demək ki, o bayrağı toxun etsin. Çünki o bayrağı da Güney Azərbaycan adına çıxır. Baxın, söhbət bundan gedir ki, insanlarımız daha doğrusu qapsamını düşünməlidirlər. İnsanlarımız demək olar ki, siyasi düşünməlidirlər, milli düşünməlidirlər. Yəni, birisi gəlirdi ki, mən getdim mücahidlərlə görüşdüm. Elqar bəy, bu niyə getdim mücahidlərlə görüşdüm? Mən neyinim gedib görüşübdür? Mən neyinim gedib görüşüb? Mənə nə? Gedib görüşüb ki, gedib görüşsün. Amma mən gedib görüşərəm, onunla xeyir gedib görüşmərəm. Çünki mən mücahidləri eyni şahsılar kimin, eyni bu faşist rejim kimin, üçünü də bir tərazıda qoyuram və üçü də mənim millətimin düşmənləridirlər. Üçü də mənim demək olar ki, millətimin qanına təşnədirlər. Məgər bu mücahidlər öz belə partiyalarında, öz təşkilatlarında iki insanın türkcə danışmasını yasaqlamadılar. Təbii ki, yasaqlayırlar. Demək ki, bununla Tehranın niyavaranında oturan faşistin heç fərqi yoxdur mənim üçün. Məgər bu Rıza Pəhləvi bütün atasından, babasından tutmuş atasına qədər bütün bizim haqlarımızı, hüquqlarımızı çeynəmədilər. Təbii ki, çeynədilər. Demək ki, bunların hamısı bir tərazıda yerləşir. Amma mən Azərbaycan Türk milləti olaraq
böyük bir tərəzidə yerləşirəm. Bunu belə götürmək lazımdır, belə düşünmək və düşündürmək lazımdır insanlarımıza ki, bu insanlar demək ki, girişiblər bir yerə, bu Brüksel'də bir millətin varlığını sərgiləsinlər, ortaya qoysunlar. Və biz də bu millətin varlığını sərgiləmək üçün gecə gündüz bilmədən çalışırıq, əziyyət çəkirik. Və işq olsun o adamlara ki, bizlə birlikdə əziyyət çəkirlər. Amma bir insanlarımız da vardılar ki, demək ki, son günlərdə baxırlar, görürlər, iş tamamən bitmiş, böyük bir hərəkət meydandadır. Hə, tamam, biz də gedib orada şirkət edirik. Hoş gəlmişsiniz, buyurunuz, gəliniz. Çox gözəl. Sən dostum, əzizim, qardaşım, sən bir ay bundan qabaq gələcədin, indi deyil. Sən çox gecikdin. Əlbəttə. Amma gəlmişsən. Mən də bu sualı soruşacaqdım. Amma gəlmişsən. Biz dostlarımız girilərini deyirlər, bəzi təşkilatlara, bəzi şəxslərlə gec deyibsiz. Gec deyilib. Araz bəy, burada indi Şərifə xanım işin əvvəlindən buradadır. Demək ki, 200, yəni öncə 150, sonra 200-i açdı və bir, bu 200-ün üzərində olan bir koordinasiya yarandı. Koordinasiya mərkəzi yarandı. Bu koordinasiya mərkəzi işin hara gedəcədi, hara getməsi hələ bəlli deyildi. Bir şeyə gəldi, qərala gəldi. Qəral bu idi ki, açıq çağırış verilir. Heç bir təşkilatı, başqa bir təşkilatdan, heç bir şəxsiyyətimizi başqa bir şəxsiyyətdən üstün tutmur. Açıq çağırış verir bu millətə və sən əgər bu millətin içində sən gərək bu çağırışın əvvəl bir günündən gələydin. Çünki sən bir hərəkətin məsulusan, sən bir hərəkətin başqanısan, sən bir hərəkətin sözcüsüsən, sən gərək gələydin burada, neyniyəydin, olaydın. Hə, bəzi dostlarımız vardı, əvvəl bir gündən vardılar, tənqidinən də vardılar, eşq olsun onlara. Onlara eşq olsun. Yəni, çox gözəl. Bəzi dostlarımız vardılar ki, demək ki, bildiri bəyaniyə də verdilər və himayət dilədilər. Onlara da çox sağ ol deyirəm, eşq olsun onlara da, yaşasınlar belə. Ancaq, görürsünüz, bu bir axar sudur ki, bir axar sudur. Bunun qabağını, qarşısını bir, demək ki, geyinlə alırsan, bir çəpər ilə ya bir daş ilə alırsan, o tərəfdən özünə yol tapıb və gedir qabağa. Gedir. Yəni, bunun qabağını, qarşısını kimsə ala bilməyəcəkdir. İndi dostlarımız gəliblər, büyüsünlər, gəlsinlər, gözümüz üstündə yerlər var, çox sağ ol. Amma mən bunu demək istəyirəm, əziz dostlarımız. Bir ay bundan qabaq, siz o çağırışı görəndə, o çağırışın sahibkarı olacaqdınız. O çağırışın demək ki, ev sahibi olacaqdınız. Nəinki o çağırışa qonaq gələydiniz. İndi bəzi dostlarımız orada götürürlər, yazı yazırlar, götürürlər ki, video verirlər işiyə. Və video əsasında da demək olar ki, insana deyirlər ki, ya bir tərəfdən doğuşana deyirlər, qaç, digər tərəfdən taziyə deyirlər, tut. Yəni, bir tərəfdən millətə deyirlər, ged və bir tərəfdən millətə deyir, getmə. Gedərsən, başıma belə gələr, elə gələr. Ay, qardaşım, bu nə siyasətdir? Bu nə milli millətçilikdir? Bu nə milli siyasılıqdır? Bizim dərdimiz bu millətin qurtuluşudur. Bizim dərdimiz bu millətin varlığıdır. Bu millətin varlığı bizim dərdimiz bugünləri təşkilatlar döyüşməsi deyil. Fikirlər döyüşməsi deyil. Mən dediyim kimi, fikirlər döyüşməsini inşallah qoyaq soruya. Qoyaq inşallah soruya. Sonra bir-birimizlə otururuq, müzakirələrək, danışarıq, bir-birimizlə bəhs edərək, debatlar edərək bir-birimizlə. Yəni, da bir-birimizi aydınlaşdırıq. Bu qədər. Mən bir də burada bir dənə bir cümlə. Əziz soydaşlarımız, son günlərə gəlir çatırıq. Bu son günlərdə bizim böyük-böyük hədəflərimizi təqib elədikcə böyük maliyyə imkanlarımıza demək ki, əl tapmağımız lazımdır. Çox təəssüflə umduğumuzu kimsədən əldə edə bilmədik. Amma bu millət sağ olsun, bu millət hər türlü bizim arxamızda dayandı. Yəni, mən yoxsul milləti deyirəm. Varlı milləti demirəm. Və bu gözüm, burada üzümü tuturam o varlı millətə ki, bunlar hətta tək başlarına eləyə bilərdilər Brüksel'i idarə eləsində öz varlıqları ilə, öz maliyyə imkanları ilə eləyə bilərdilər. İndiyənə qədər onlardan biz heç bir şey görmədik. İndiyənə qədər onlardan heç bir əl uzatma görmədik. Umarıq ki, inşallah bu neçə gündə
ellerini uzatsınlar, ellerini, yardım ellerini esirgemesinler bu milletten. Bu milletin bugünlere onun ihtiyacı vardı. Ve bu millete eğer sen bugünlere bir şey verersen, inanınız ki, gelecekte onun mislin, yüz mislini alacaksın. Ben bunlara buradan seslenirim. Aziz varlılarımız, milletiyatı aziz varlılarımız, size üz tuturuq ve deyiruq ki, bu son günlerde bizim bu 5000'lik büyük bir hedefimizi, 5000'lik büyük bir hedefimizi ortada koymayız. Bizim hedefimiz ancak ve ancak sizlerin yardımıyla olabilir ve sizlerin yardımına çok ihtiyaç vardı. Lütfen bunu esirgemeyiz. Sağ olun. Çok yaşayan sahneler kardeşler, Fırat teşekkürümüzü bildiririk. Bir sözler ki siz dediniz, hemen Şerfi Hanım'ın sual soruşturacaktım. Çünkü bu işin ile evvelinden vardılar ve en yaratıcı insanlarındandırlar 25 Mart'ın yürüyüşün. Şerfi Hanım, bir dostlar gelirler, cilayı edirlər. Eldar Bey de işare edilir ki, hem çağırışa destek verirler, hem de bir sözler deyirler ki, mesela bir sözlerin biri budur ki, bu iş başlandığında təşkilatlardan gizlətdilər, gizli saxladılar. Bu ne anlama gəlir? Bu, məcəl bu WhatsApp qrupda yaranan iş ümumi halat durmadı. Mən özüm elə birdən-birə gördüm, oraya əkilənmişim. Yəni dostlar da. Ya öyle bazı dostlar özleri topluca gəlir. Ancaq bu gizli bu olar ki, bir tane şifreli kanal olsun, bəli. Deyərli gizlidir, 5 nəfər, 10 nəfər yığışıb bu iş görüb. Zaman ki 200 nəfər, 300 nəfər, 400 nəfər açdı. Bu gizli anlama gəlir. Ya bu dostlar nə istəyirlər desinlər. Ya cileyləri elə doğru görürsünüz. Bunu sizdən eşitdik. Səsiz bağlı Şərif xanım. Bəli, çox sağ olasınız Araz bəy. Hər halda deyirlər, o dənizə daş atanlar bu işdə həqiqətən böyüyübdür. Və daş da istər deyirlər, bilmədən atılır, bəzən də eyləncə için bəzən deyilə atılır da. Bu işdən buraya qədər mən aydın, şəffaf bir iş görməmişəm. Güney Azərbaycan için. Həqiqətən, çünki hamının iştirakıyla hər kəs gəlir gəlsin, hər kəs istədiyi dostunu, tanışını əkləsin. Nə təşkilata baxmaq, nə düşüncə fərqliyinə baxmaq, bunlar heç biri müləşdəyidir. Azərbaycanlısan, türksən, istəyirsən belə bir işi görək, bərabər həmkarlıq eləyək, gəlcindən qatılcından yol açıq bu meydan, bu da biz. Və bu çox açıqlıqla hamının yəni qatılacağı biləcək Zoom linki paylaşıldı hər yerdə. Hər kəs qatılıb buyursun gəlsin. İndi istəyirik, qrupu ki təşkil vermişik, istəyirik indi bir dənə koordinasiya qrupu düzəldək. Yəni həmahəngi qrupu düzəldək da bu işləri orqanizə eləsin, görsün. Və hər kəs də burada istəyir, ehsas eləyir, iş görə bilər və ya iş görmək istəyir, buyursun gəlsin, üzv olsun. Ki burada da insanlar aday oldu, seçildi öz istəyi ilə və təkrar orada da başqa bir toplantıda elə həmin dostlarının iş bölümü olundu, hər şey, hətta belə o Zoom toplantıları mediyadan yayıldı. Yəni bir Azərbaycanlı olasan, millətin için bu qədər qayğı çəkəsən, ömrünü qoyasan, bunu gəlib həqiqətən, yəni təşxis verməyəsən, bu düz iş deyir da, xoş alınmır. Şükürlər olsun, əvvəllərdə təbii ki, var idi. Məsələn, nədən Azadlıq Ədalət Milli Hükumətin Milli Hükuməti götürülüb ki, sonra tozih verilirdi. Yox, beləsi deyil, bu sadəcə yürüyüşün adıdır. Milli Hükumət, Azadlıq Ədalət Milli Hükumət bizim qırmızı çizgimizdir. Artıq bizim için bir millətimiz için təriflənmiş bir təbirdir. Biz bunu dəyişdirmə, heç bizim də həddimizdə də heç kəsində artıq. Və bunu da qani oldu insanlarımız. Və bir tərəfdən sonradan, məsələn, bəzi bəhanələr, bayraq bəhanəsi. Yaxşı, biz Dövləti Cumhuriyyə Azərbaycanın bayrağını götürsək, biz orada gedirik, deyək kimik? Quzey Azərbaycanlıyıq, ya Quzey Azərbaycanlıyıq nəyə görə biz etiraz edirik? Orada bir tərif olmadı, o da dünyaya bir şey söyləməlisən. Bəs ən yaxşısı, milli mücadilə bayrağı,
müvəqqəti olaraq ki, indi təyin olunubdur və çoxunluq bunu qəbul edir. Biz demirik ki, tüm bu bayraq var, başqa bayraq gətirməyəcək. Eldar bəy, Kərim xanım, mən üzr istəyirəm sözün arasına girim. Bizim belə birinci danışığımızda Eldar bəy ona sirahətən elan elədilər ki, hər kəs hər hansı bayraqla Güney Azərbaycanda o bayraqlar işi ancaq tanınıblar da bəzi dostlar istəyirlər o bayrağın yasında gələ bilərlər. Yəni bu bizdə vardı fakt olaraq. Eldar bəy bu əlbəttə ki, Araz bəy bu dəfələrcə açıqlanıb. Yəni mən olum, Salih bəy olsun, başqa dostlar olsun, Eldar bəy olsun, Mahmud bəy, yəni başqa, Rəhim bəy fərq eləməz. Burada mən deyirəm ki, Eldar bəy deyir ki, burada Azərbaycan millətidir, fəallarıdır. Eldar bəyin təşkilatı deyir ki, Salih bəyin təşkilatı deyir ki, burada milli təşkilat mənsubudurlar, başqa zəhmət çəkirlər, amma burada da bir milli fəal olaraq zəhmət çəkirlər. Yəni, buna da bir bəhanə qoymaq lazımdır. Bu işin axı hər şeyi aydındır. Və əvvəllərdə deyirəm, bunlar var idi, yavaş-yavaş bunlar çözüldü, şükür olsun. Yəni, qatılanlar da çox oldu bu məsələlər. Bu sui təfahım da, bunlar getdilər, rəf oldu. Amma indi bir sıra adamlar var ki, israr edirlər, çor tutduğunu buraxmaz. Yəni, özü də bilmədən bir tutubdu bir yolu və o da özünə zərər verir. Biz ona da razı deyirik da. Millət görür, millət təşxis verir, millət yorulub, millət birlik istəyir. Və belə insanları görəndə artıq yavaş-yavaş da özü təşxis verir və onlar özləri təəssüflə xarab edirlər. Keşkə eləməsinlər, onlar da zəhmət çəkiblər, onlar da insanımızdır. Amma da biz nə edək? Məsələ buradadır. Və indi gəldi, məsələn, Mahmud bəy bilcim bir dənə müsahibə, elə sanırım elə Qurtuluş TV ilə ya başqa bir yerdə danışıb ki, məsələn, biz belə millət ola bilərik, məsələn, müzahidlər üçün çoxdurlar, filan yerdə təyid olunubdur, gələcəkdə müzakirə oluna bilər, filan öz fikirlərin deyibdi. Öz düşüncələrin deyibdi hər halda. Onu bizə, o video olubdu bir dənə bəhanə, yəni elə bir əllərinə axtardıqları bəhanə düşüb ki, bunlar mücahidlərlə gedəcək və bunlar kütlərin bayrağının altı, terörist kürdün bayrağının altına keçəcək. Ay mənim qardaşım, ay mənim bacım, bu insafsızlıqdır. Hansı kürdün bayrağı? Heç kürdlər ora çağırılmayıbdır birinci. Sən biz belə 800 dənə Güney Azərbaycan bayrağı sifariş verilibdir. Şu milli şuarlar, bənirlər, çılıqqalar o şuarlarına yazılacaq, plakartlar götürüləcək. İndi orada məsələn axtaracaq bir dənə kürd gələ ittifaqı orada bir dənə bayraq götürə. Ah, biz getdik kürd bayrağının altına. Bunlar uşaq bəhanələridir. Bunlar bir dənə insanlar ki, hərəkətdə vardılar, fəaldılar, ictimadadılar, savadsız deyirlər, cahil deyirlər. Bu sözləri demək yaraşmaz bizə. Və bunlar yaxçı deyir mənim nəzərimə. Onun Mahmud bəy bir şey deyibdi, hər halda o öz düşüncəsini deyibdi. Gələcəkdə sən belə düşünür. Onun bir suçu yoxdur, özü elə düşünür. Amma mən bu məsələ başlanandan Salih bəy Kamrani ilə danışmışam ki, Salih bəy, bəzən belə bir şayələr olur ki, nə mücahidlərlə həmkarlıq olacaq, nə terörist kütlərlə həmkarlıq olacaq. Salih bəy, o zaman demişəm, mən əsla eləyəməm, ha, mən yoxam. Salih bəy deyib, Şərifə xanım, bu söz konusu belə ola bilməz. Biz Azərbaycanımız, xalqımız üçün bir iş görmək istəyirik. Ən doğrusunu və bunu da mən sən təsmin tutmamışam zaten, bunu cəm təsmin tutub. Hamının orada oyu var, hamının fəaliyyəti var. Biz şəxsimiz ki, bir şeyə təsmin tutmuruq. Pərdə arxası yoxdur ki, burada. Və bunlar çox şəffafdır. Ancaq dostlarımız həqiqətən hərəkətə zərər vurur da. Birdən durub, deyərlər, o darı döşürmək. Sən o qədər zadın içindən bir şey axtarıb tapasan. Bu qədər işin qabağında, inanın, bax, mən özümün ələn bir aydır. Gecəm, gündüzüm, işim hamısı budur. Yorğunluq ki, yorulur, cism yorulur. Görürsən, day halın yoxdur. Amma o da ləzzət verir adama. Ki, mən xalqım üçün fürsət düşüb də həqiqi çalışacaq. Biz bu, yəni, düşünün sabahlar, məsələn, bayramdır. Valla, mən elə bir heç bilmirəm hələ bayram saat neçədədir, nə cürdür, nə olacaqdır. O halda ki, insanlarımız milyonlar oturubdur, bayramının tədarikini görür.
Bu insafsızlıq da başa dolanır. Əziz bacı qardaşlar, əziz milli fəallar. Daha birləşməliyik, daha hərəkətimizə deyələ güc qatmalıyıq, gücünü almamağa çalışmalıyıq. İndi nə bilim, daha siyasətli olaraq bu işi istəyəsən, görəsən, zirəhli ilə və sadəliq ilə. Bunlar hər ikisi zərərdir və buna da artıq mən, siz, o birisi deməyəcək, yalvarmaz. Çünki hər şey üçün göz önündədir. O zərər görən elə o adam olacaq ki, bu hərəkətdə istəyə ikili rəftar eləyə, istəyə aydın, şəffaf qatılmıyor, istəyə eşqinə qatılmıyor. Əslən, mən dünənlərim, məsələn, Araz bəy Sulduzla dünənə qədər belə düşman idim. Hə? Bu mənim şəxsi məsələmdir. Məsələ Azərbaycan məsələsidir. Sən Azərbaycansan, hətmən gərək gəlib durasan. Sənin bir dənə təəhudun var. Çünki adı qoyubsan milli fəal. Azərbaycan xalqı üçün çalışsan. Ya çalışma cına. Bu zərər verir. Amma yox, təəhudun vardı. Şəxsi fikrin, şəxsi düşüncən. Heç nəyə burada yer yoxdur. Həqiqi milli fəal özünün o iç incihlikləri də olsa, hirsi də olsa, nifrəti də olsa, qoyacaq qırağa bir soydaşı ilə bir düzgün hərəkətə qatılacaq, ta güc olaq və biz qazanaq. Biz artıq yetər ya, 35 milyon insanıq biz. Biz 42 milyon, indi deyirik 45 milyona qədər İranda türkük tarixlərə sahibik. Bil baxımından, yəni biz bunların hamısını indi gəlmişik bu qədər. Burada özümüzü sabit eləməliyik. Bu fürsət yaranıbdır. Bilirsiniz, fürsət, Araz bəy, fürsət elə öz zamanında və öz şəraitində özündən yaranar. Bizim də demək ki, bu şəraitdə bu şey tələb eləyirmiş. Tələb eləyirmiş ki, hər kəs qatılıbdır. İçəridən təşviq, eşikdən o şovqızoq, onlar şu görünür. Bəs bu bizə indi çox lazım idi. Mən bunu təşxis verməyəm. Bu işin altında bir bəhanə axtaran insafsızlıq edir. Umud edirəm, bunlar hamısı da yerini dostluğa, birliyə verəcəkdir. Bəlkə biraz sad olarlar. Yəni, daha təbii ki, görəcəklər güc hardadır, harda bərabər olsaq qazanacaq. Təbii ki, dediyim kimi, nəhayətdə hamısının elə həm bizim insanlardır, həm də Azərbaycan üçün çalışırlar, biz də elə. Və nəhayətən biz çətin gündə hamımız bir-birimizin yanında durmalıyıq və dururuq da az-az. Sağ olasınız dostlar və mən çox uzatmayayım. Çox sağ olasınız Şərifə xanım. Gerçəkdən elə bu hərəkətimizdə ən o demək olar yara yerlərə barmağı izi qoyduq. Bir iddə elə hərəkət başlanandan ən azı mən yadıma gələndən. Hər zaman hərəkətə iddiayı dedəmallıq ediblər. Yəni, hər işi yoxsa gələb bunlar başlasınlar və millət düşsün bunların dalına. Əsli problem budur Şərifə xanım. Əsli problem budur ki, niyə işin əvvəlindən mən olmamışam və bu iş mənim adıma vurulmayıbdır. Əlbəttə, bunları müzakirə eləməyəkdir. Bu təzahürat qutulsun. Bunlar inşallah ondan sonra millət də qəzavət eləyəcək. Deyilməyən sözlər də bəlkə deyildi. Hələ təzahürata qədər bu sözlər heç olmasın. Bir-birimizdən, bir kələmə də səbəb olmasın bir-birimizdən inciyək. Bəlkə daha çox ittihada və birliyə və bir-birimizə deyərlər daha qardaş, yoldaş və burada fikirdaş olmağa çalışaq, birləşək. Məncə də bunları indi yəni təbii ki, insan eləyə bilərik, intiqat da eləyə bilərik də, sözlərimizi də deyək, çünki bizim də müqabiliniz olardı. Amma ən az yürüyüşə qədər daha çox yəni bir-birimizə saygı duracaq. Bizim ki, hədəfimiz yolumuz budur, çünki biz Azərbaycan üçün çalışırıq və onlar da elə, başqa dostlar hamısı elə. Yaxçı olacaqdır, biz yaxçı nəticəyə, yaxçı dostluğu düşünək. Ancaq yürüyüş başa yetişsin. Ondan sonra da fürsət olacaq, qoyacaq hər şeyi qabağımıza, təcziyə təhlil eləyəcəyik. Dostlar da lazım olsa, hətmən ki, birilərə də cavab verəcək. Çox yaşayın. Elə bu sözlərə rağmen mən sayın, demək olar, Cəvad İsmail Bəylidən bir dənə danışıq ki, vardır. Əlbəttə, iki dənə danışıq, bir danışıqın yayım. Sonra mən Rəhim Bəcirlə, demək olar, yenə vəxtlərlə alacaq. Çünki söz məsələ önəmlidir. Ki, sayın Cavad İsmail Bəli burada işarə edir ki, hər hansı bayraq filan şey bəhanə olmasın, bu önəm bu çağırışdır. Bunu bərabər olaraq eşitləyin. Mən bilirəm, uzun oldu canlı verişimiz. Dostlarımızı burada yoruram. Amma sözün önəminə görə
devam vereceğiz. Ta dostlar özleri çi istesinler daha yeter. Buyurun, çok mesaj vardı. Bu mesajın önemliliğine göre bunu paylaşan ta ben bunu ardın Rəhim bədən və İldar Qardağ cavablarından soracağım. Say baxımından baş tutması önemli değil ama bir tarixi hadisədir, bir önemli bir hadisədir. Vətənini sevən, Azərbaycanı sevən, millətini sevən bu tədbirdə iştirak etməlidir və bu tədbirə qarşı olmamalıdır. Hər kəs belə bir yürüyüşün qarşısında dayanırsa, belə bir yürüyüşə qarşı olursa, o sabahları Azərbaycan barədə özünü müdafiəçisi kimi hər hansı bir formada gəlib təqdim etmək haqqı və hüququ yoxdur. Çünki bu hər kəsdə mən bəyəndim, bəyənmədim, mən istədim, istəmədim, mən o təşkilatda oldum, olmadım, mən o idarə heyətində oldum, olmadım və yaxud siz oldunuz, olmadınız, o önəmli deyil, məsələ deyil. Məsələ orasındadır ki, aya, Avropa Parlamentinin qarşısına getmək, Azərbaycan bayrağını orada qaldırmaq, Azərbaycanın haqq və ədaləti ilə bağlı, tələbi ilə bağlı, milli hökumətin qurulması ilə bağlı, ora getmək, orada olmaq, orada danışmaq, orada görünmək, Azərbaycan Milli Hərəkatının xeyrinə... Bəli, dostlar, gördüyünüz kimi Sayın Cavad İsmail Bəyli də burada bu məsələnin önəminə işarə edir ki, hər hansı bəhanə olmayacaqdı, mən... oldum, olmadım, bahana olmayacaktı ki bu işi biz devam edeceğiz. Yani herkes bu meselelerin sizi kabağında durur. Sabah buna her ad koyulabilir. Ben Elda Bey'den soracağım. Öyle bu Şerife Hanım çok önemli meseleler işaretledi. En sonunda da çok güzel dedi biz hakkımızdan da çetirik. Bizim dalımızdan da danışmalar. Biz önemlisi bu birleşti ki devam tapsın. Buyurun Elda Bey. Siz bu meselelerinizi değerlendirirsiniz. Bunu sizden sorak. Elbette siz de bayağı cevap verdiniz. Bu videodan sonra Mən bayaq da işarələrdim, çox videolar əlimizə çatıbdır, getdikcə himayələr çoxalır və bu hər şəhətin önəmini göstərir ki, baba, bütün teyiflərdən, bütün təşkilatlardan, bütün ziyarlardan, fərqli fikirlərdən gəlb və himayət edirlər. Bir iddə dostlar istəyirlər məsələnin qabağında dursunlar ki, mən nəzərimə heç gözə gəlinməyəndir. Buyurun Eldar bəy, sizdən eşidək, sonra da Rəhim bəydən yenə soracaq və işləyəcək. Məncə Şərifə xanım demişkən, bu məsələnin üstündə çox getməyək. Çox getməyək, zamanımız çoxdur. Sadəcə və sadəcə millətimizi səfərbər edəyək. Sağ olsunlar, biləxərə çıxınlar və hər kəs öz nəzərin deyirir, söylürür. Mən də daha doğrusu bir cümlə ilə sözümü belə bitirə bilirəm ki, yəni çox da... Nəticədə qalmayacağım, getməliyəm, işlərim də vardı. Ki, hər kəs bu günləri imkanı varsa Brüsseldə olsun, olmur, özü bilə-bilə olmur, istəməyə olmur. Bu gələcəkdə demək ki, çox böyük bir sorğu və sualın qabağında dayanacaqdır, qalacaqdır. Mən daha doğrusu ürəkdən sevinirəm Rəhim bəy, Əziz Rəhim bəy, bəyəxvarım elə dostlarımızın gəlməsini, orada olmasını dedi. Gerçəkdən də sevindim. İnanın ki, çox sevindim ki, tamam, olsun, çox gözəl. Yəni, yubanmışsınız amma xoş gəlmişsiniz, gəliniz. Çünki bu sizindir. Bu meydan sizin meydanınızdır. Bu meydan millətimizin meydanıdır. Bu meydan bir insan 20 il, 30 il, 40 ilini verə bir millətin demə saadətinə, bir millətin istiqlaliyyətinə, bağımsızlığına və gecə gündüz çaba göstərə. Amma bu meydanda olmaya bir açına demək var ki, özü gələcəkdə, yəni ayın 26-sından o yana öz vicdanın qabağında demək olar ki, cavab verməlidir. Və mən gerçəkdən də sevinirəm ki, insanlarımız demək olar ki, gəlirlər, xoş gəlibdər, gəlsinlər. Bu meydan hamımızın, bu meydan hamının, bu meydan bir millətin meydanıdır. Bu qədər deyə bilirəm. Və bir də cümlədən bunu təkrar etmək istəyirəm ki, əziz varlılarımız ki, deyirsiniz biz paramızı, pulumuzu xərcləyə bilmirik. Bu meydan, bu hadi, bu hudi, bu da meydan. Büyürüz, xərcləyiz.
Hüquq xərcləyiz, bəs burada xərcləməyəcəksiniz, harada xərcləyəcəksiniz? Yəni bu da bizim üçün çox önəmli. Maliyyə ehtiyacatımız yerindədir. Hədəflərimiz yüksək olaraq yerindədir. O maliyyə hədəflərimizlə, maliyyə gücümüzlə hədəflərimizi dəngiləşdirmək üçün mütləqa və mütləqa dostlarımızın yardımına ehtiyacımız var. Hamınızı gecənizə xeyir olsun deyirəm. Təşəkkür edirəm. Rəhim bəyi dinləyəndən sonra əlbəttə, əgər Şərifə xanım bir sözü olmasa, sizdən sağlaşacaq. Buyuruz. Bəli, çox yaşa insan Eldar bəy. Biz əlbəttə çox dostların dediğim kimi mesajların baxışını paylaşacaqdık ki, əsasından yetişə bilmədik. Amma daha sonra da paylaşa bildik. Şayet yetişik bir ikisini paylaşıq. Rəhim bəy, sizdən işləyək. Bu bəhanələr, bu bilmirəm, hər hansı daşatmalar sizdə yerlidir, yersizdir. Bu niyə indi 30 gündən 20 gündən sonra? Mikrofon bağlıdır Rəhim bəy. Açıqdır mı? Açıqdır mikrofon, səsim gəlir. Gəlir, gəlir. Hər şey biz nə üçün sahədəyik? Xalq üçün deyirik. Və xalqın da gözü aynadır. Yəni, xalq bizləri gördüyümüz və yaxud görəcəyimiz işlərlə həmişə xatırında, yadında saxlayacaqdır. Və bu gündə xalq hər şeyi görür. Sayın Şərifə xanım da, Sayın Eldar bəy də dediyi kimi, indi bu məsələlərə toxunmayacaq. Lazım və yeri gəlsə, bizim kimsədən də çəkinəcəyimiz yoxdur. Anlımız açıqdır, yeri və zamanı gəldiyi zaman əlbəttə ki, bu məsələlərə də toxunacaq. Həmişə olub keçmişdə, indi də var, gələcəkdə də olacaqdır ki, bir suyu bulandıranlar və yaxud bir də bulanıq sudan balıq tutan kəsimlər ki, bizim hərəkətimizdə keçmişdə də olub, bundan sonra da olacaq, bunlar da çox normaldır. Mən sadəcə olaraq bu bayrağı tənqid edən soydaşlarımıza bir xatırlatmada bulunuram. Baxın, mən elə qoymuşam buraya, bu bizim bayraqlarımız, devlet bayrağımız, gətirəcəyəm, özüm də gətirəcəyəm. Amma biz aylarla İsviçrənin Zürih şəhərində, keçmişdə bu yürüyüş Mehrəli Bəyli, Sayın Eldar bəy tanıyır, elə Şərifə xanım da, Səid Mətib bu cil həbs olunduğu zamanlar biz onlara azadlıq tələbi ilə, Araz bəy, Sayın seyircilər, çadır vurardıq. Zürihdə Bahnhofstrasse deyirlər, bu rahahənin qabağında həftənin hər 6-cı günü çadır vurardıq, orada siyasi məhbusları azadıq və biz müstəqil Azərbaycan dövlətimizin bayrağını götürərdik oraya. İnanın, biz özümüzü tanıda bilmək üçün o qədər çətinliklərlə üzbəyüz qalırdıq ki, bunlar fikir eləyirdilər ki, biz Azərbaycan hansısa müsavat xalq cəbhəsi partiyasının üzvləriyik və Əliyevlərin əleyhinə görə çadır vurmuşuq. Ya məsələn, bu həbs olunan insanlar da elə Azərbaycan, yəni Bakıda həbs olunmuş siyasi məhbuslarında, ona görə də çətindir. Hətta BMT-nin qarşısında 2000 neçənci il idi, bilmirəm hansı il idi. Biz BMT-nin qarşısına belə getdik, millət deyirdi və ki, biz Quzey Azərbaycan hansısa bir müxalifət partiyasının təmsilciləri, yəni özümüzü göstərmək və millət olaraq özümüzü tanıtma olanağından yoxsun idi. Ona görə də qurtuluşun daxilinə gəldiyimdə də Sayın Eldar bəylə də söhbətimizdə Eldar bəy, biz yönümüzü mütləq şəkildə belirləməmiz gərəkdiyini düşünürəm və bu günlərin bizim təşkilatlarımız da zamanında o qədər mən bu mücadilə bayrağını tənqid etmişəm, amma məntiq var, yəni vücudan var, yəni bu tənqidlər xalqa gətirisi yoxdur, yəni bir insanın da ağlı var, yəni bu düşünür. Ona görə də dedim, biz mütləq şəkildə gəl bir qərar alaq və biz bu Güney Azərbaycan mücadilə bayrağını qəbul edək və bizim də, yəni Sayın Eldar bəy də bilir və mən də Eldar bəyə bilirəm ki, 30 ildir aşkındır biz bütün Azərbaycan ideologiyası ilə yetişmiş insanları və Azərbaycanımızın müqəddəs bayrağına görə də başımızı verərik. Amma söhbət əsarətdə olan 40 milyon Azərbaycan ya 30 milyon Azərbaycan türkündən gelir ki, onları biz bir nevi dünya ictimaiyyətinin nəzdində tanıtmaq məcburiyyətində. Bunu tanıtmağın da yollarından birisi
o milleti təmsil edən simgədir. Bugünləri mücadilə adı verilən, mücadilə bayrağı adı verilən bu bayrağı biz qəbul etmişik və mən də çox sevinərəm ki, burada söhbət Güney Azərbaycan və Güney Azərbaycan xalqının əsarətindən və Fars Şeben devlətinin işqalından və bugün orada baş verən etirazlarda yaşayan bir xalqdan söhbət edirsə, Güney Azərbaycan mücadilə bayrağımız mütləq şəkildə orada qalxmalıdır, dalğalanmalıdır və biz o bayrağı 30 milyon, 35 milyon xalqın haqlı mücadiləsinin bayrağı kimi biz bulunduğumuz hər platformada orada özümüzü də daşmalıyıq və təqdim etməliyik və özümüzü beləliklə tanıtmalıyıq. Yəni bu intiqadlar tamamilə yersizdir, Sayın Eldar bəy dedi, kim istəyir, istədiyi bayrağı gətirər. Amma bugünlərin bilinən o ki, bir çox təşkilatımız da, dərnəyimiz də qəbul edib ki, bu aparırlar, məsələn deyirlər ki, bu filan şəxsin bayrağıdır, mən filan şəxsin özündən soruşdum. Dedi, bu bayraq bəz qalasında qalmış bir bayraqdır. Mənimlə yaxından uzaqdan heç bir əlaqəsi, ilişkisi yoxdur. Onu da, ona görə də biz mücadilə bayrağını gətirəcəyik, başqaları da istə siyasi partiyaların bayraqlarını gətirə. Biz çalışmalıyıq bu önəmli günlərdə, yəni etiraza və ixtilafa səbəb ola biləcək bütün addımlardan qaçınmamız gərəkdiyini düşünürəm. Ki biz 25-dən sonra inşallah ki lazım gələrsə elə araz və sizin proqramınızda ya başqa proqramlarda elə söhbət eləyərək bu yürüyüşün mən açılım deyirəm artıq üçün Eldar bəy dedilər Brüksel'dən Təbrizə həqiqətən bu bir açılımdır və biz Təbrizdə bunu sonuçlandıracağıq. Bu açılımın devamının gəlməsi üçün qarşımızda hansı və nə kimi əngəllər var indi onu söhbət eləmək inşallah ki 25-dən sonra bu məsələlərə də elinə, boyuna toxunacaq. Mən təşəkkür edirəm qonaqlarınızın da Sayın Şərifə xanım, Sayın Eldar bəyin sabahların bayramdır bildiyim qədər ilə Noruz bayramlarını, ha belə araz və sizin Noruz bayramınızı təbrik edirəm. İnşallah ki yeni il xalqımız için uğurlu il olar və biz xalqımızın əsarətdən qurtuluş bayramı ilə bərabər İstiqlaliyyətimizin də bayramını hep beraber birlikte bütün Azərbaycanımızın payitahtı Təbriz şəhərində qeyd edirik. Mən təşəkkür edirəm sizə dəvət etdiyinizə görə. Əgər icazə versəniz, mən xidmətinizdə ayıracağım. Sayın Əhməd, biz əlbəttə demək olar sayın Cavad İsmail bəylin ikinci videosunu da yayacaq. Siz elə bilərsiniz bəli. Gedəsiniz üçün çox çox təşəkkür edirəm. Gizəz xeyrə qalsın. Sağ olun. Biz o videonu bərabər bir daha görək. Əlbəttə ikinci qismətin ki, çox önəmli məsələlərə işarə edir. Də deyil, amma əsas odur ki, belə bir təşəbbüs yaradıldı və təxminən 34-35 gündür bu fəaliyyət müxtəlif sahələrdə, radio, televizyonlarda və digər sosial şəbəkələrdə fəaliyyət göstərilir. Kifayət deyil şübhəsiz ki. Ona görə kifayət deyil ki, bu əslində bir ay uzun müddət idi, çox müddət idi. Mən özüm şəxsən müşahidəmə görə deyirəm, aparıcı radiolar, televizyonlar bu barədə zəif və yaxud ümumiyyətlə boykot elədilər təəssüflə. Məsələn, Azərbaycan dövlət televizyonları bunu gərək gündəmdə saxlayardı. Hər gün reklam kimi kanallarında bunu verməli idi. Çünki burada hər hansı bir şəxsi mənafiə filan deyil, milli məsələmizdir, milli mənafiyimizdir. Avropa parlamenti mühüm parlamentlərdən biridir. Yəni, İrana təsir edəcək bir parlamentidir. Parlamentdir. Demirəm, yəni qanun çıxarır, qərar qəbul edir. Eləyə bilər, hansısa bir qərarları öz üçün İran əleyhinə qəbul edə bilər. Amma təsir edici gücü o formada ki, biz bəzilərimiz düşünürük, təbii ki, o deyil. Amma bu yürüşün Azərbaycan, Güney Azərbaycan bayrağı ilə Avropa Parlamentinin qabağına getmək, hesab edirəm ki, əgər bu baş tutacaqsa, ki, əminəm ki, tutacaq, sadəcə ola bilsin ki, o bizim nəzərdə tutduğumuz say baxımından baş tutmasın, önəmli deyil. Amma
bir tarixi hadisədir, bir önəmli bir hadisədir. Vətənini sevən, Azərbaycanı sevən, millətini sevən bu tədbirdə iştirak etməlidir və bu tədbirə qarşı olmamalıdır. Hər kəs belə bir yürüyüşün qarşısında dayanırsa, belə bir yürüyüşə qarşı olursa, o sabahları Azərbaycan barədə özünü müdafiəçisi kimi hər hansı bir formada gəlib təqdim etmək haqqı və hüququ yoxdur. Çünki bu hər kəsdə mən bəyəndim, bəyənmədim, mən istədim, istəmədim, mən o təşkilatda oldum, olmadım, mən o idarə heyətində oldum, olmadım və yaxud siz oldunuz, olmadınız, o önəmli deyil, məsələ deyil. Məsələ orasındadır ki, aya, Avropa parlamentinin qarşısına getmək, Azərbaycan bayrağını orada qaldırmaq, Azərbaycanın haqq və ədaləti ilə bağlı, tələbi ilə bağlı, milli hökumətin qurulması ilə bağlı, ora getmək, orada olmaq, orada danışmaq, orada görünmək, Azərbaycan Milli Hərəkatının xeyrinə Bəli, çox keçirəm Sayın Eldar bəy və Şərifə xanım. Əlbəttə dedim ki, videolar çoxdur, daha bu axşam yetişə bilmədik, da sizi də çox istəmirəm, yoram. Mən elə son demoqlar söz hər nə olsa Şərifə xanımdan və Eldar bəydən işləyəcəm. Proqramımızı sona çatdıracaq, davam tapacaqdır ki, dedim ki, filmlərə gerçəkdən çata bilmədik. 7-8 dənə film əlimizdə ki, bu çağırışı dəstək veriblər. Amma yayacaq, filmlərin, gələn filmlərdə hamısını bir yerə yığacaq. İnşallah ki, eləyə bilək Noruz bayramında canlı olaraq Aziz Azərbaycan Türk millətinin qulluğunda ola bilək. Buyurun, öncə Eldar bəy, sizdən sonra son söz hər nə olursa, sonra Şərifə xanımdan və daha sonra proqramımızı sona çatdıracağıq. Çox sağ olasınız, mənim elə bir sözüm yoxdur. Hər kəsə burada bərbaşdan uğurlar arz edirəm. Bu ili inşallah ki, biz zəfər illi kimin başladıq və sona çatdıracaq. Mən elə həmin sözüm deyim, yəni Brüsseldən başlayan yol demək ki, Təbrizdə sonlanacaq. Bu kəsin bizim fikrimiz, ideyamızdır və bu ideya ilə də biz yaşayırıq, bu ideya ilə də yaşayacaq. Qarşıdan gələn Noruz ya Ergenəgün və ya Yeni Gün bayramını millətimizə, əziz millətimizə mübarək olsun deyirəm. Bu ildə hər şeydən öncə can sağlığı arz edirəm insanlarımıza, millətimizə və bu rejimdən, bu məxuf rejimdən qurtarma ilə arz edirəm. Millətlərimizin orada əsarətdən qurtarıb və öz azad sevərən dövlətləri altında yaşamasını dilirəm, arz edirəm. Və başda öz millətimizin demək olar ki, saadətli və haqqı olaraq o haqlı həyatına yenidən dönməsini diləyib arz edirəm. Sizə də təşəkkür edirəm. Çox sağ olasınız. Şərif xanım da təşəkkür edirəm ki, sağ olsun bizim əlindir. Buyuruz. Şahin və Yorulmayan Sayın Eldar Qardağızovlar, Güney Azərbaycan Milli Kultur Hərəkatının başqanı. Təşəkkürümü bildirirəm ki, bu çağırışı qəbul elədiniz və demora 2 saata yaxındır ki, canlı verişiniz davam tapıb. Sayın Eldar bəy, sizdən demolar xudahafizləşirik. Şərifə xanım, sizi də çox yorduq, bilirəm. Gerçək suallar çoxdur. Çün bu işin içindəsiniz, çün bu işin yaranmasında ən böyük rol oynayanlardansınız. Daha sorulansı çox sizdən sorulur. Buyurun, sizin ürək sözünüz. Bu demək olar, Cavad İsmail Bəyli də çox önəmli məsələ işarə elədi ki, iki qətədə biz onu yaydıq. Əlbəttə çox dediğim kimi dəstəklər vardı. Önəm odur ki, bütün təşkilatlar əksərən və milli fəallar, ziyalılar bu hərəkətin içindədir. Daha mənim nəzərimə yetərincə vardır. Buyurun, sizdən son sözü eşidək. Sağ olasınız, Aziz bəy. Ancaq burada hər halda o intiqad deyəndə normaldır. Hər işin intiqadı olmalıdır da əslində. İntiqad olmasa işdə daha da çox keyfiyyətli çıxmaz. O intiqadlar, o yanlışlıqları düzəldər əslində.
Və burada da təşkilatlarımızın 90% vardı, çoxunluqla, yəni hamısı vardılar. Onlarda söz yoxdur, himayət də eləyirlər. Ancaq bəzi şəxslər yanlış, yəni işlər görürlər, o təxribat planını aparırlar. İndi hər mənzura o da mühüm deyil, yəni çox azdır. Çünki burada təxribata filan yer yoxdur. Hər şey aydındır, dediyim kimi hər şey göz önündədir. Dəfələrcə bəyaniyələr ki, verilib, hər yerə yayılıbdır. Bütün işlər, proseslər dənə-dənə anladılır, paylaşılır mediada və çox yaxşı gedir, həqiqətən. Yəni, biz ki, razıyıq, hər kəs də razıdır, dediyim kimi. Xoşdur, ancaq ki, yenə də bizim milli himmətimizə bağlıdır, biz daha umutlarımızı daha da, deyərlər, güncəlləndirək. Daha da gücləndirək və bəlkə birliyə sarı çox daha addımlar ataq, öncəkindən daha çox və işi qazanacaq. Dediyim üçün, burada hər kəs vardır, axsaqlıq yoxdur. Normaldır, intiqatlar da olur. Amma hər halda tanınmış insanlarımız, məsələn, elə Cavad bəy ki, burada videolarını yaydınız, o şəxslərdən ki, intiqat eləyirdi əvvəllərdə. Amma hər halda, yəni gördüyü işin bir yerlərdə bəlkə fikir eləyirdi ki, alınmamışdı onun üçün və başqaları üçün də. Amma indi alınıbdır, dediyim kimi tanımış insanlarımız, faallarımız, təşkilatlarımız vardı. Burada yoxdur. Amma o bəzi dostlarımız ruayət eləmədən bir şeyləri bəlkə desələr. Ancaq bunlar da görürəm ki, fərdilərdir, bəzi fərdilərdir. Onlar da düzələcək, onlar da önəmi yoxdur. Mühüm bu hərəkətdir. Bu gücdür, yaxşı gedir və bir xoş bir, deyərlə, mübarək bir ittifaqdır. Millətimizin xeyri üçün, inşallah ki, bu yeni ildə yenilik gətirəcək hərəkətimizə də, ruhiyyələrimizə də və dünyaya da var olduğumuzu, gücümüzü göstərəcəkdir. Bəli, Şərifə Cəfəri xanım, hər kəsin Azərbaycanda tanınmış qadınlarımızdan biri və ən çox zəhmət çəkənlərimizdə gerçəkdən bir çox kampeynlərdə yaradıcısında olubdur. Elə demək olar, öncədən də bərabər çalışmalarımız olmuşdu. Gerçəkdən mənim üçün çox sevindirdi ki, sizin təşkilatlarla bir arada olan və bir daha öz minnətdarı bildirirəm. Mən sizin üstə şəhətçini bildirirəm, dəyərli vəxtinizi gecənin bu yarısında bizim üçün ayırdınız. Dediğiniz kimi Nuruz bayramı bu yandan yetirir və siz özəl işlərinizi ötürüb bu məsələlər üçün bu qədər çabalıyırsınız. Gerçəkdən təşəkkürüm bilirəm. Əlbəttə, bəy, bizim həqiqətən əgər millətimizə onların istəkləri üçün, səs olmaq üçün addım atdığımız biz bayram hiss eləyək. Yəni, bizə bayram budur. Yoxsa qürbətdə burada elə bir bayram, o içəridə də o bayram coşkusu, keyfi. Burada da hər halda tutulur, o bizim milli varlığımızdır. Amma indi bizə önəmlisi, mənim özümün indi önəmlisi hər şeydən çox işimizi və insanlarımızı düşünürəm. O motivasiya gələcək yeni ildə yeni ruhiyyə ilə, bu yürüyüşü ilə, yeni belə muralla insanlarımızın qarşısına çıxacaq və onlar da inşallah yaxşı nəticələri istədikləri kimi görəcəklər. İnşallah. Mən sevimli sözdaşlar ki, oturub bizi izlədilər, oradan da minnətdarımı bildirirəm. Şərifə xanım, bir daha da sizdən üstə şərcilimi bildirirəm. Sağ olun, yaşayın, hamımızı Allaha tapışıram. Sağ olun. Ədalət milli hükumət Dəstin ey cəmaət Dəstin fərakət Türk dili dilimdir Oğuz elimdir Azərbaycan yurdum Baba evimdir Çay olduk hər zaman Məryar əlində Görmədik azadlıq Dəstin əsarət Azadlıq ədalət Milli hükumət Bəsdir ey cəmaət, bəsdir fəlakət
kimi can şəhriyarım. Təbriz, Urmu, Ərdəbil, Zəncan, Mərəndim, Mişkin, Sarab, Marağan, Xoyum, Məhərim. Əl-ələ bir olaq düşmənə qarşı, bizim eldə görsün, datsın səadət. Azadlıq, ədalət, milli hükumət, bəsdir ey cəmaət, bəsdir fəlakət. Hisarda, elim zindanda, göster ah dünyaya, görsün şəhamət.